Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində həftəni izləyirsiniz. Həftənin ən mühüm hadisələrinin şərhi Rövşən Raqifoğlunun təqdimatında. Milli qəhrəmanlıq, milli qürur, milli azadlıq, müstəqillik uğruna mübarizənin, xalqın yenilməz iradəsinin və həmrəyliyinin rəmzi 20 yanvar hadisəsinin 32-ci il dönümü. Prezident İlham Əliyevin həftə ərzində keçirdiyi görüşlərin təfərrüatları, eləcə də Fransanın müxtəlif dairələrinin, xüsusən də prezidentliyə namizədlərin davam edən Anti-Azərbaycan fəaliyyətinin pərdə arxası məqamları. Human Rights Watch'un növbəti qərəzli hesabatının əsil mahiyyəti, o cümlədən Bakıda xeyriyyətçi Hacı Zeynalabdin Tağıyevin abidəsinin açılışında prezidentin toxunduğu mühüm məqamlar yola saldığımız həftənin ən önəmli ictimai-siyasi hadisələri kimi diqqət mərkəzindədir. Hər vaxtınız xeyir, həftə komandası yenə iş başındadır. Öncə anonslar. Qəhrəmanlıq səlnaməsi yaradan 20 yanvar şəhidlərinin xatirəsinə dərin ehtiram. Bakıda terror aktı törədən Qarabaçov rejimi və bu rejimin yerdəki əlaltıları, həmçinin sonraki hakimiyyət qanlı hadisəyə 4 il ərzində niyə hüquqi siyasi qiymət vermədi? 4 ildir buna siyasi qiymət verilməyibdir. İndi mən bir təşəbbüs eləmişəmsə, bunu gətirib zövq ilə bağlamaq, özü də xəyanətdir. Çox vektorlu xarici siyasətin və 44 günlük vətən müharibəsinə qazanılan zəfərin Azərbaycanın beynəlxalq nüfuzuna təsiri. Son bir ilin reallığı nəyi deməyə əsas verir? Po prošestvii goda posle okončaniya vayny menya udovletvoryayet reaksiya mezhnarodnogo saobshchestva. Fəal siyasi dialoq, ikitərəfli və çoxtərəfli əməkdaşlıqda nə kimi perspektivləri hədəfləyir? Tarixi ənənə və müasirlik arasında diyaloq vətəndaş cəmiyyətinin inkişafına hansı mesajları verir? Tağıyevin abidəsinin məhz bu yerdə yerləşməsinin böyük rəmzi mənası var. Bəs Heydər Əliyev fondunun xeyriyyəçilik fəaliyyəti Qlobal Çağırışlar fonunda nə kimi strateji mahiyyət daşıyır? Məhz fondun fəaliyyəti nəticəsində Azərbaycan daha çox tanınıb. Sülh, yaxud manipulyasiya və ya talana dərənən Ermənistan niyə hələ də qeyri-müəyyənlik içindədir? Ermənistan özü də regionda yaranmış yeni geosiyasi reallıqları düzgün qiymətləndirməli və bundan nəticə çıxarmalıdır. İnsan hüquqları adı altında pərdələnən Human Rights Watch-un Azərbaycanla bağlı absurd hesabatı nədən qaynaqlanır? Siyasi kəndirbazların göstərdiyi şov ikrahla qarşılanır. Ölüm saçan metsamor bombasına beynəlxalq təşkilatlar niyə biganə yanaşır? Nükleer fəlakətlə qarşı qarşıyayız. Santralin sökülməsi həm bölgə üçün, həm də yaxın çevrə üçün son dərəcə gərəkli. Bəs Ermənistanın mina terroruna rəğmən Şuşa ilində Qarabağa qayıdış hansı şəkildə reallaşır? Bakıdan Ağdam və Şuşaya müntəzəm avtobus reisləri təşkil olunacaq. Ölkədə kollektiv immun formalaşdırılması üçün vaksinasiya prosesi necə gedir? Azərbaycan bu prosesə ilk qoşulan ölkələrdəndir. Omikron ştammının növbəti dalğası ilə bağlı həyəcanlı proqnozlar. Omikron dünyanı bürüməyə davam edir. Ümumdünya Davos İqtisadi Forumu hansı qlobal məsələləri gündəmə gətirdi? Dünya dərin iqtisadi böhrandan çıxmaq istəyir. Pik nöqtəsinə çatan Kreml Ağ Ev qarşı durması nə kimi təhlükəni yaxınlaşdırır?
Birleşmiş Arap Emirliklerinin sanayi zonasına niye zərbə indirildi? Bəs qanlı terror qurbanlarının acı taleyinə ara veriləcəkmi? Bu və digər hadisələrin şərhi həftə verilişində. Anonsları izlədik, indi isə ətraflı. Tam əminliklə demək olar ki, 44 günlük vətən müharibəsində bir dövlət bir xalq olaraq əldə etdiyimiz tarixi zəfərin önəmini, ictimai, siyasi, sosial bütün sferalarda əhəmiyyətini illər ötdükcə daha yaxşı dərk edir, daha çox anlayırıq. Niyə? Çünki biz 30 il ərzində məğlubiyyət acısı, vətən həsrəti ilə yaşamışıq. Düz 30 il qələbə qazanacağımız, dədə-baba torpaqlarımıza geri qayıdacağımız günü gözləmişik. Bax, ona görə də döyüş meydanında qazandığımız qələbənin ləzzətini, dadını, dəyərini hər kəsdən və hər şeydən yaxşı bilirik. Amma tək bu da deyil. Vətən müharibəsində qazandığımız qələbənin şirinliyi illər ötdükcə həm də ona görə artır, ona görə çoxalır ki, biz qələbə hissini, qalib xalq hissini hər keçən gün öz həyatımızda yaşayırıq. Bəli, artıq bir ildən çoxdur ki, biz qələbənin dadını həm gündəlik həyatımızda, həm tutduğumuz vəzifədən, çalışdığımız sahədən asılı olmayaraq işimizdə, istər vətəndə olsun, istərsə də ölkə hüdudlarından kənarda, harda yaşamağımızdan asılı olmayaraq, atdığımız hər bir addımda, eşitdiyimiz hər bir sözdə hiss edirik. Yəni, bir dövlət, bir xalq olaraq necə dəyişdiyimizi və bizə olan münasibətinlə necə dəyişdiyini görürük. Və bütün bunların fonunda biz qələbənin dadını daha bir məsələdə, özü də kifayə qədər ciddi, önəmli bir məsələdə hiss edir, həm də görürük. Nədir bu? Bu, vətən müharibəsində yazdığımız zəfər tarixinin bu xalqın, bu dövlətin 30 illik müstəqillik dövründə formalaşmış və 30 illik dönəmdə qara və qırmızı rənglərlə qeyd etdiyimiz təqvimə belə necə təsir etdiyidir. Xalqın və millətin əsrlərə sığmayan sevincli və kədərli günlərini özündə əks etdirən təqvimdə yer alan milli hüzün, milli faciə və matəm günlərinin, işğal günlərinin bir-bir necə aradan qalxdığını, həmin günlərin milli qəhrəmanlıq, milli həmrəylik, milli qürur günü, torpaqların işğal edilməsi yox, işğaldan azad olunması günü kimi yenidən yaddaşlara köçürülməsini görmək və bu hadisələri yaşamaq, bir vətəndaş kimi xalqının, dövlətinin adına sevinmək, necə də xoşdur, ilahi. Bax, biz məhz həmin günləri yaşayırıq. 30 ildən çoxdur milli faciəsinə, milli hüzün gününə ağlayan gözlər bugün həmin günlərdə qürurlu baxışlarla əvəz olunur. 30 ildən çoxdur şəhid məzarına etiraf edək ki, utanaraq boynu bükük gələn hər kəs bugün sevinclə, qürur hissi ilə öz şəhidini ziyarət edir. Çünki şəhidlərin də ruhunun şad olduğunun fərqindəyik. Bax, vətən müharibəsinə qazanılan tarixi zəfər ona görə hər keçən gün daha yaxşı dərk olunur, daha çox sevilir. Və bu günün şirinliyi, dadı, özəlliyi hər keçən gün daha çox hiss olunur. Elə 20 yanvar günündə olduğu kimi.
Yola saldığımız həftə milli qəhrəmanlıq, milli qürur, milli azadlıq, müstəqillik uğruna mübarizənin, xalqın yenilməz iradəsinin və həmrəyliyinin rəmzi 20 yanvar hadisəsindən 32 il ötdü. Bəli, 20 yanvar Azərbaycan tarixinə bir millətin təpədən dırnağa dək silahlanmış imperiya ordusu ilə əliyalın qarşı-qarşıya dayandığı, öz haqqını tələb etdiyi, azadlıq uğrunda gözünü belə qırpmadan ölümə atıldığı günü idi. Bir faktı da qeyd edək ki, o dövrdə SSR adlı nəhəng ölkənin erməni təəssübkeşi kimi tanınan Mikhail Qarabaçov adlı başbilənin tapşırığı əsasında ittifak miqyasında müxtəlif regionlarda azadlıq mübarizələrinə divan tutulurdu. Lakin imperiyanın cəza aparatı ən ağır cinayəti məhz Bakıda törətdi. Hərbiləşmiş silahlı dəstələrin tərkibinə yerləşdirilən erməni vəhşiləri Azərbaycan paytaxtında qan axıdaraq günahsız insanların, əliyalın insanların ölümünə səbəb oldular. Hadisəyə ilk siyasi qiymət yanvarın 21-də Azərbaycanın Moskvadakı daimi nümayəndiliyinə gələrək imperiya rejiminin respublikamızda həyata keçirdiyi aksiyanı qətiyyətlə pisləyən və xalqın həmrəy olduğunu bütün dünyaya nümayiş etdirən ümumili lider Heydər Əliyevdən gəldi. Mənə privela сюда трагедия, случившаяся в Азербайджане. Я узнал об этом вчера утром, и, естественно, оставаться равнодушным этому событию не смог. Пришел сюда прежде всего для того, чтобы здесь постпредствие, которое является небольшим куском азербайджанской земли, в Москве выразить свое соболезнование всему азербайджанскому народу в связи со случившейся трагедией большими жертвами. Ulu öndərin bu addımı xalqımıza dayaq və təsəlli olmaqla yanaşı, hadisənin mahiyyətini də bütün dünyaya olduğu kimi çatdırdı. Çünki o ağır günlərdə Azərbaycan beynəlxalq aləmdən təcrid olunmuşdu. Televiziyanın enerji blokunun partladılması, Bakıda törədilən cinayətin miqyası barədə həqiqətləri dünya ictimaiyyətinə çatdırmaqda çox ciddi çətinliklər yaradırdı. Bu yüzdən də beynəlxalq mediada 20 yanvar hadisələri barədə obyektiv, düzgün məlumatlar, foto və video görüntülər faktik olaraq yox idi. Sovet hakimiyyəti, həmçinin o zamanlar Azərbaycan hakimiyyətini təmsil edən sanki zombiləşmiş, Sovet rejiminə qul kimi xidmət göstərən şəxslər isə xalqa arxa çevirərək hadisənin mahiyyətini örtbastır etmək, hətta dini don geyindirmək, bir sözlə dünya ictimaiyyətini çaşdırmaq üçün bütün mümkün variantlardan istifadə etdilər. Məsələnin ən maraqlı və təəssüf doğuran tərəfi isə o idi ki, ittifak dönəmi qalsın bir yana, hətta müstəqillik dövründə, 20 yanvar hadisələrindən 4 il keçəndən sonra belə daxildəki bəzi dairələr həmin hadisələrə hüquqi, siyasi qiymət verməyə çalışan Ulu Öndər Heydər Əliyevə təziqlərini davam etdirirdilər. 4 il bundan qabaq Azərbaycan xalqının qanı tökülübdür. Şəhidlər meydanı müqəddəs yer olubdur. 4 ildir buna siyasi qiymət verilməyibdir. İndi mən bir təşəbbüs eləmişəmsə, bunu gətirib zövqlə bağlamaq özü də xəyanətdir. Mən 20-si yanvar faciəsinə yanvarın 21-də Moskvada səs vermişəm, öz münasibətimi bildirmişəm. Ondan sonra bu günə qədər, yəni indi prezident vəzifəsinə gələnə qədər hər bir mərhələdə səsimi qaldırmışam, münasibətimi bildirmişəm. Və indi Azərbaycan xalqı mənə böyük ehtimad göstərib, məni prezident seçəndən sonra mən bu məsələnin üstündən keçməliydimmi? Susmalıydımmı? Yaxud düşünməliydim ki, komissiyanın üzvlərinin bu xoşuna gələcək ya gəlməyəcək, yaxşı başqa bir tərəfin xoşuna gələcək ya gəlməyəcək. Mən öz vətəndaşlıq iradəmi, vətəndaşlıq borcumu yerinə yetirərək 20 yanvar hadisəsini Azərbaycan xalqının həyatında
20. əsrdə və xüsusən 20. ildən sonra ən dəhşətli bir faciəvi hadisə kimi qəbul edərək və şəhidlərin, qurbanların ruhuna hörmət edərək bu məsələnin müzakirə olunmasını tövsiyə etmişəm. Azərbaycan rəhbərliyində burada təmsil olunanlar susmuşlar. Ağzına su alıb susmuşlar. Biri də bu qanlı faciəni qınamadı. Biri də öz səsini ucaltmadı. Və onu bir də göstərdi ki, o vaxtki rəhbərlik antimilli rəhbərlik. O hakimiyyəti əvəzləyən qanunsuz yollarla hakimiyyəti zəbt etmiş Axıçı Musava cütlüyü bir ildən çox hakimiyyətdə idi. Bir il ərzində 20 yanvar faciəsinə siyasi və hüquqi qiymət vermədi. Onların əlində idi hakimiyyət. Nə üçün bunu etmədilər? Nə üçün xalqımızın bu faciəsinə, bu yarasına biganə qalmışlar? Bu həqiqətdir. 20 yanvar faciəsinə, Azərbaycan xalqına qarşı törədilmiş bu cinayətə məhz Heydər Əliyev siyasi qiymət vermişdi. O vaxtki hakimiyyətə qayıtdı. Hüquqi qiymət vermişdir və bu tarixdir. Bəli, Sovet ordu hissələrinin 147 nəfər vətəndaşımızın qətlə yetirilməsi, həmçinin 744 nəfərin yaralanması, 841 nəfərin isə qanunsuz həbs olunması ilə yadda qalan cinayət əməlinə bir neçə il ərzində qiymət verilmədi. Qorbaçov və Sovet KKB-si tarixi sənədləri və arxiv məlumatlarını yox etmək üçün xeyli səy göstərdilər. Nəhayət, bir daha deyirik, məhz ümummilli lider Heydər Əliyevin qətiyyəti, mübarizliyi ilə qanlı yanvar faciəsində 4 ildən sonra 1994-cü ildə siyasi hüquqi qiymət verildi. Şəhidlərin xatirəsi əbədiləşdirildi, 20 yanvar ümumxalq hüzün günü elan edildi. Şəhid ailələrinin 20 yanvar hadisələrində əril olan şəxslərin sosial müdafiəsi gücləndirildi. Bu siyasəti davam etdirən Prezident İlham Əliyev də 20 yanvar əlilləri və şəhid ailələrinə xüsusi diqqət və qayğı göstərir. Çünki Azərbaycanın müstəqilliyi uğruna canlarından keçən vətən övladları unudulmazdır. Onların qəhrəmanlığı neçə-neçə nəsil üçün örnək olaraq qalacaq. Hər il olduğu kimi bu ildə qanlı yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Şəhidlər Xiyabanını ziyarət etdilər. Dövlət başçısı və 1-ci xanım ölkəmizin azadlığı uğrunda həlak olanların əziz xatirəsini ehtiramla yad etdilər. Prezident əbədi məşəl abidəsi önünə əkilil qoydu. Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Həmçinin Prezident İlham Əliyev rəsmi Facebook səhifəsində 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar paylaşım etdi. Əbədi məşəl abidəsinin və dövlət bayrağının görüntülərinin əks olunduğu paylaşımda 20 yanvar Allah bütün şəhidlərimizə rəhmət eləsin sözləri yer alıb. Birinci xanım Mehriban Əliyeva da rəsmi Instagram səhifəsində 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar paylaşım etdi. Paylaşımda deyilir, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Yirmi yanvar günü həm Bakıda, həm də Azərbaycan xalqının milli qürur, milli şərəf yeri olan Şuşada şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Oh,
Havanın qarlı və küləkli olmasına baxmayaraq, hər il olduğu kimi bu ildə xalqımız, yüzlərlə insan şəhidlər xiyabanını ziyarət etdi. Şəhidlərimizin ruhuna dualar oxundu. Məzarları üzərinə qərənfillər düzüldü. Həmçinin Azərbaycanın bütün bölgələrində, eləcə də xarici ölkələrdə yaşayan həmvətənlərimiz tərəfindən də şəhidlərimiz anıldı. Onların müstəqillik, azadlıq uğrunda keçdiyi şərəfli yola nəzər salındı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Davam edirik. Azərbaycan vətən müharibəsinə qazanılan tarixi qələbənin yaratdığı yeni reallıqların möhkəmlənməsi istiqamətində prinsipial siyasətini davam etdirir. Prezident İlham Əliyevin 2022-ci il üçün elan etdiyi yeni prioritetlər 2020-ci ilin noyabrında kapitulyasiya aktı imzalayan Ermənistanın manevr imkanlarını da sürətlə daraldır. Beynəlxalq birlik də hazırda məhz Bakının diktəsi altında qəbul edilən sənədlərin Cənubi Qafqazda uzun müddətli sülhün təmini üçün açar rolunu oynaya biləcəyi qənaətindədir. Proseslərin məntiqi ardıcıllığı və klassik müharibələr tarixində müşahidə olunan presidentlər fonunda Paşinyan hakimiyyəti ona biçilmiş statusla razılaşmalı, üçtərəfli anlaşmalarla üzərinə götürdüyü öhdəlikləri qeyd şərtsiz yerinə yetirməlidir. Lakin dövlətçilik ənənələri olmayan, mövcudluğu ərzində xarici dairələrdən asılı qalan və vassal davranışı nümayiş etdirən İrəvan zaman keçdikcə təslim haqqından irəli gələn tələbləri icra etməyəcəyi haqda bəzi illüziyalara qapılır. Bütün konspiroloji və açıq fəaliyyətlərini yekun sülh sazişindən imtina üzərinə quran ermənilər son gəlişmələrə nəzərən Azərbaycanla imzalanacaq sülh sənədinin 100 illər boyu erməni təxəyyülünə hopdurulmuş azmanlıq sindromunun bir dəfəlik dağılacağını artıq deyəsən anlamağa başlayıblar. Onlar başa düşürlər ki, sülh müqabiləsi olmasa və güclü Azərbaycan deməli mövcud olduğu halda onların müəyyən narahatlığı ola bilər. Digər tərəfdən başa düşürlər ki, sülh müqaviləsi imzalanarsa, orada mütləq hər iki ölkənin bir-birinin ərazi bütövlüyün tanınması müddəası olmalıdır. Və buna onlar hazır olmalıdır. Ona görə bax, bilirsiniz necə deyərlər, iki daş arasında qalıblar. Ancaq seçim etməlidirlər, düzgün seçim etməlidirlər. Və mən demişəm ki, bizim xoş niyyətli davranışımız şərt deyil ki, əbədi olacaq. Və şərt deyil ki, bu təkliflər əbədi masa üzərində qalacaq. Əgər istəmirlərsə, əgər bizim ərazi bütövlüyümüzü tanımaq istəmirlərsə, o zaman biz də onların ərazi bütövlüyünü tanımayacaq. Və bizim Ermənistanın ərazi bütövlüyünü tanımamaq üçün bəlkə də 100 dəfə daha çox əsas var ki, onların bizim ərazi bütövlüyünü tanımaması üçün. 44 günlük müharibə sadəcə yeni minilliyin epoxal yaddaşına yazılmaq üçün həyata keçirilən hansısa PR aksiyası deyildi. Bu, 30 il aparılan fasiləsiz diplomatik səylər nəticəsində beynəlxalq ədalətin təntərəsi, bir xalqın öz varlığını və mübarizə əzmini bütün dünyaya nümayiş etdirməsinin açıq ifadəsi idi. Başqa sözlə desək, istər 10 noyabr təslim haqqında, istərsə də Moskva, Soçi, Brüssel görüşlərində imzalanmış sənədlərin əsas müddəaları romantizm nümunəsi deyil. Cənubi Qafqazın ən əsası isə işğaldan azad edilən ərazilərin dünya iqtisadiyyatına inteqrasiyasının vizit kartıdır. Bugün Paşinyan başda olmaqla erməni rəsmilərinin regionun gələcəyi ilə bağlı fikirləri sanki qarşı tərəfin hələ də romantizmdən realizmə keçə bilmədiyindən xəbər verir. Bu prosesin ləngiməsi isə əsla konkret konsepsiyalarla deyil, Ermənistanın yeni bölgə standartlarına adaptasiya etmək üçün yetərli resurslara sahib olmadığı ilə bağlıdır. Bu səbəbdən də İrəvanın siyasi kursunda mütəmadi dalğalanmalar, obrazlı desək, bir addım irəli, iki addım geri kimi Lenin sayağı nəzəri yanaşmalar özünü büruzə verir. Nəticədə konstruktiv xarakter daşıyan bir neçə maraqlı açıqlamalardan sonra yenidən revanşistlər peyda olur, ön plana çıxır, imzalanmış sənədlərin mahiyyətini təhrif edir, sərhəddə təxribat diversiya aktlarına əl atır. Beləliklə də predmet üzrə danışıqlara başladılmasının qarşısını alır. Ermənistanda revanşist meyilləri təkcə keçmiş hakimiyyət nümayəndələri tərəfindən yox, eyni zamanda indiki hakimiyyət nümayəndələri tərəfindən özünü büruzə verir. Çünki biz
Görürük ki, birincisi dediğim kimi, müharibədən sonraki dövr ərzində hərbi təhribatlar və bir neçə dəfə belə cəhd edilmişdir. Həm noyabr ayında, ondan əvvəl, dünən və istisna deyil ki, bundan sonra da belə cəhdlər ediləcək. Və təbii ki, Ermənistan rəhbərliyi və bütövlükdə cəmiyyəti müharibədəki məqlubiyyətindən hələ ki özünə gələ bilməyib. Onlara elə bir ciddi psixoloji zərbə vurulub, elə bir psixoloji cəhətdən zədələniblər ki, onların bütün ideoloji əsasları darmadağın edilib. Təbii, müharibə statistikasından da aydın olur ki, Ermənistan kimi qısa müddət ərzində darmadağın edilən ölkələrdə ideoloji bərpa, milli depressiyadan milli oyanışa keçid prosesi çox ağırlı və uzun müddətdə olur. Lakin, məğlubətə uğrayan Paşinyanın erməni absurd məntiqə əsasında təkrarən baş nazir seçilməsi, müxtəlif postlara təyinat alan şəxslərin də Azərbaycan əleyhinə daha sərt ifadələr işlətməsi ilə müşahidə olunur. Reallıq nədir? Real vəziyyət budur. Bakı bütün üç tərəfli razılaşmalarda əksini tapan nizamlama prinsiplərini öz gücü ilə sona qədər həyata keçirəcək. Nəqliyyat kommunikasiyaları məsələsində də konkret nəticələr var, ancaq Ermənistan sərhədlərin delimitasiya və demarkasiyası, daha sonra isə sülh sazişinin imzalanması üzrə dialoqdan hər vəclə qaçmağa çalışır. Həftə içi sərhədlərin delimitasiyası istiqamətində real müzakirələrin vaxtının çatdığı barədə müxtəlif mərkəzlər, Azərbaycan, Rusiya, Türkiyə, belə ATƏT, KTMT və Avropa İttifaqı rəsmilərinin bəyanatları isə Paşinyan üçün bu məsələdən də qaçışın mümkün olmayacağını göstərir. Və burada diqqət çəkən nüans, İrəvanın dialoq prosesində ATƏT-in Minsk qrup həmsədirlərinin iştirakını zəruri saymasıdır. Hərçənd 30 il dırnaq arası staja sahib həmsədirlik institutunda təmsil olunanların indiki proseslərdə yeri və rolunu Prezident İlham Əliyev dəqiq və məntiqli şəkildə bir neçə dəfə ifadə edib. Onlar bundan sonra Qarabağ məsələsi ilə məşğul olmayacaqlar, çünki bunu biz imkan verməyəcəyik. Biz bu münaqişənin bir tərəfi idik. Əgər bir tərəf deyir ki, bu münaqişə həll olunub, deməli, burada vasitəçiliyə yer qalmır və bizim mövqeyimiz onlara çatdırılıbdır. Nə ilə məşğul olacaqlar? Yəqin ki, özləri fikirləşməlidirlər. Bildiyimə görə, indi həmsədrlər arasında da əvvəlki dövrlərdəki kimi birlik yoxdur. Mənim mülahizələrim buna deməli dəlalət edir. Həm bu ölkələr arasındakı münasibətlər çox gərginləşib son vaxtlar xüsusilə. Eyni zamanda keçmiş münaqişə ilə bağlı və indiki vəziyyətlə bağlı onların fərqli fikirləri var. Məncə onlar öz aralarında bir razılığa gələ bilmirlər. Amma erməni ideoloqları bir çox hallarda Velikarus şovinizmi elementlərini özündə əks etdirən bəyanatlarla Rusiyadakı millətçi dairələrində Azərbaycana baxışını dəyişməyə səy göstərirlər. O cümlədən delimitasiya məsələsində. Tənzimləmə proqramının Rusiya vasitəsilə Azərbaycan tərəfinə ötürüldüyü haqda fikirlər delimitasiya üzrə praktik işlərin start götürməsində məğlub tərəfin güya maraqlı olduğu görüntüsünü yaratmağa xidmət edir. Ancaq təqdim edilən təkliflər məğlub edilmiş ölkə statusu ilə qətiyyən uyğun gəlmir. Ermənistan nə Qarabağ, nə də Zəngəzur məsələsində praktik yanaşma ortaya qoymadığı halda yenə də delimitasiya üzrə erməni maraqlarına cavab verən şərtlər irəli sürürsə, bu, qarşı tərəfin, yəni Ermənistanın reallıq hissindən tamamilə məhrum olduğundan xəbər verir. Bu yerdə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun, eləcə də Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibi Stanislav Zasın və bu günlərdə bölgəyə səfər edən Fransa və Avropa İttifaqı təmsilçilərinin bəyanatlarında delimitasiyaya başlamaqdan ötürü Bakıya qoşunları geri çəkmək barədə hər hansı müraciətin ünvanlanmaması belə bir həqiqəti ortaya qoyur. Azərbaycan post-müharibə reallıqları prizmasında istinad etdiyi strateji konsepsiyasını dünya birliyinə qəbul etdirib. Paşinyan komandası üzvlərinin, eləcə də həftə içi istər delimitasiya, istərsə də Türkiyə ilə münasibətlərin normallaşdırılmasına dair pozucu bəyanatlarla çıxış edən Mirzoyan, Qriqoryan, Ohanyan kimi iqtidar təmsilçisi və revanşist qüvvələrin
Bu mənzərəni dəyişmək cəhdləri isə heç şübhəsiz ki, iflasa məhkumdur. Əlbəttə ki, bizə vaxt lazım idi və əminlik lazım idi. Çünki torpaqlarımızın azad edilməsində biz ancaq uğur qazanmalıyıq. Və bütövlükdə əgər baxdıq da Azərbaycan kontekstindən çıxsaq, görərik ki, bugün artıq ölkələr, böyük ölkələr açıq bəyan edirlər ki, beynəlxalq hüquq bunlar üçün əhmiyyət daşımır. Əgər əvvəlki dövrlərdə bunu hansısa bəyanatlarla pərdələmək istəyirlərsə, bugün bu da yoxdur. Yəni, bu siyasi sinizm, mən buna deyirəm, artıq ifrat dərəcəyə çatır. Və əgər belədirsə, əgər bu qaydaları işləyən, bu qaydaları İkinci Dünya müharibəsindən sonra təsdiqləyən ölkələr belə özlərini aparırlarsa, onda başqa ölkələr neynəsin? Onda başqa ölkələr də, onlar da özünə, necə deyərlər, başına çarə qılmalıdırlar. Biz bunu çoxdan edirik. Hər bir halda, həm İrəvan, həm də Qarabağdakı erməni törtöküntüsünü təmsil edənlərin Bakıya ünvanladıqları mesajlar beynəlxalq konjunkturanın diqqətini cəlb etmək, həmsədirləri Cənubi Qafqaz proseslərinə qoşmaq məqsədi daşıyır. Yəni, bunun başqa anlamı, başqa izahı yoxdur. Erməni dığası Arayik Artunyanın quldur dəstəsində yer alan Artak Beqlaryan adlı birisinin bu həftə səsləndirdiyi bəzi sözlərsə keçmiş separatçıların son patronlarını da xərclədiyini göstərir. Azərbaycan Prezidentinin Minsk qrupunun Qarabağ məsələsi ilə məşğul olmasına imkan verilməyəcəyi bəyanatını təftiş etməyə özündə cəsarət tapan bax bu Neandertal erməni türkülüyü ilə iddia edir ki, həmsədirlər özlərinin aşağılanmasına imkan verməməli və birtərəfli qaydada Qarabağdakı erməni dığalarının maraqlarını qorumalıdırlar. Primatlar sinfini təmsil etdiyi elə sifət cizgilərindən də bəlli olan Beqlaryanın dırnaq arası yeni dövlət quruculuğuna start verildiyi tezisi isə Qazaxıstan və Ukraynada cərəyan edən hadisələrin Qarabağda da təkrarlanacağına bəslədikləri ümidlə bağlıdır. Məsələ ona görə də xarici tərəfdaşlar diqqətli olmalı və erməni hakimiyyətinin domino effekti yaratmaq istədiyi proseslərdə iştirakdan çəkinməlidirlər. Daha ətraflı ilk sujetimizdə. Post-Sovet ölkələrinin bir çoxunda müşahidə olunan gərginlik Ermənistan hakimiyyətini təşvişə salıb. Böyük güclər arasında öncə Qazaxıstan, indi isə Ukrayna ilə bağlı gedən söz savaşı az qala hərbi əməliyyatlar mərhələsinə keçməkdədir. Bu hadisələr erməni kuluarlarında da belə şərh edilir ki, Azərbaycan və Türkiyənin artan təzyiqləri İrəvanın güvəndiyi dairələrin daha qlobal problemlərlə məşğul olması səbəbindən məğlub ölkə üçün ciddi fəsadlara gətirib çıxara bilər. Rəsmi Bakının xəbərdarlıqları fonunda Ermənistan hakimiyyəti tərəfindən delimitasiya mövzusunun yenidən aktual müstəviyə gətirilməsi kompromis görüntüsü yaratmaq məqsədinə xidmət edir. Biz təklif eləmişik ki, hər iki ölkə bir-birinin ərazi bütövlüyünü tanısın, sərhədlərin delimitasiyası ilə bağlı işlərə start verilsin, kommunikasiyanın açılması prosesinə start verilsin və sülh müqaviləsi imzalansın. Yəni, sülh müqaviləsinin imzalanması 100% qarantiya olmasa da, hər halda böyük dərəcədə müharibə riskini minimum indirir. Halbuki onu da biz bilməliyik ki, istənilən sülh müqaviləsi Ermənistan üçün sadəcə olaraq kağız parçası olur. Amma getdikcə Nikol Paşinyanın sülh müqaviləsi çağırışlarına adi kağız parçası kimi baxmaq imkanları tükənir. Ona görə də parlament debatlarında hakimiyyət təmsilçiləri Köçəryanın Hayastan blokunun şantaj xarakterli ittihamlarını belə göz ardı edərək erməni cəmiyyətinin gözləntilərinin ziddinə mövqə sərgiləyirlər. İstər sülh sazişi, istər delimitasiya, istərsə də nəqliyyat dəhlizi məsələlərində. Qəti şəkildə demək olar ki, Prezident İlham Əliyevin yerli televiziya kanallarına müsahibəsinin regionla bağlı hissəsi həqiqətən Ermənistan üçün yeni gündəm formalaşdırıb. Çünki son bir neçə günün açıqlamaları, əlbəttə bəzi erməni sayağı interpretasiyalarla, məhz Azərbaycanın post-müharibə şərtləri ilə böyük mənada uyğunluq təşkil edir.
Cənab Prezident tərəfindən Azərbaycan mediası ilə mediasına geniş bir müsahibəsini vermiş oldu və bu müsahibədə ölkəmizin ictimai, siyasi, iqtisadi, sosial həyatında duran məsələlər, eləcə də Ermənistanla Azərbaycan arasındakı olan münasibətlər və münasibətlərin normallaşması ilə əlaqədar media nümayəndələrinin suallarına cavab verdi və Cənab Prezident tərəfindən də Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasının əsasını təşkil edən və təşkil edə biləcək məsələlər Ermənistan-Azərbaycan arasında potensial sülh müqaviləsinin imzalanması üzrə danışıqların başlanması və digər məsələlərə toxunuldu. Və təbii ki, bu Ermənistan tərəfindən müvafiq cavabların verilməsini biz də gözləyirik və Ermənistan özü də regionda yaranmış yeni geosiyasi reallıqları düzgün qiymətləndirməli və bundan nəticə çıxarmalıdır. Təbii ki, sülh müqaviləsini aparan yol sərhədlərin delimitasiyasından keçir. İrəvan bu mövzunu müxtəlif tribunalarda qaldırmaqla pozitivlik vəd etməyən reallıqlardan maksimum nəticə əldə etməyə çalışır. Xüsusən delimitasiya və demarkasiyaya ilkin şərt olmadan başlamaq məsələsində. ATƏT-in Təhlükəsizliyi üzrə Əməkdaşlıq Forumunun iclası çərçivəsində təşkilatın baş katibi ilə görüşən Azərbaycanın Xarici İşlər Nazirinin "Biz şərt qoyulmadan delimitasiya prosesinin başladılmasına hazırıq" ifadəsi İrəvanda ajiotaja səbəb oldu. Hətta bəzi siyasi dairələr şərtsiz danışıqların Ermənistanın maraqlarına xidmət edəcəyi qənaətini ortaya qoyur. Halbuki rəsmi Bakı Zəngəzur dəhlizinin açılmasını, delimitasiya prosesinin Azərbaycanın standartları əsasında keçməsi və Qarabağın statusu məsələlərini artıq şərt kimi qoymur. Çünki bunlar yaxın zamanlarda Ermənistanın iradəsinin ziddinə də olsa həyata keçəcək reallıqlardır. Bu proseslər delimitasiyadır, demarkasiyadır. Bunlar hamısı asılı vəziyyətdə qalıblar. Çünki bir iştirakçı hər bir prosesə hazır olduğunu deyir və qarşı tərəfi artıq təmaslara çağırır, qarşı tərəf təmaslardan da qaçır. Niyə? Çünki hələ öz mövqeyini, yanaşmasını formalaşdıra bilmir, digər tərəfdən xarici qüvvələrdən asıllığını artıq nümayiş etdirir və nəhayət heç özünün hansı tərzdə ifadə edəcəyi barədə də aydın bir yanaşma, fikir söyləyə bilmir. Ona görə də bu proseslərin hamısında biz ləngliyi görürük və qeyri-müəyyənliyin şahidi oluruq. Ermənistan rəsmiləri Azərbaycan tərəfinə Rusiyanın vasitəçiliyi ilə sərhəd bölgəsində deeskalasiya üzrə konkret təkliflərini ötürdüklərini iddia edir. Söhbət həm də delimitasiya prosesinin işə salınmasından gedir. Belə görünür ki, məğlub ölkə Rusiya və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının, habelə Türkiyə və Avropa İttifaqının təzyiqləri qarşısında bundan artıq tab gətirməyəcəyini anlayır. Digər məsələ, Ermənistanın Türkiyə ilə münasibətləri normallaşdıra bilməsi də məhz delimitasiya amili ilə bağlıdır. Hazırda erməni parlament müxalifətinin qardaş ölkə əleyhinə dezinformasiyalara əl atması onları gözləyən aqibətin parlaq görünmədiyindən irəli gəlir. Ermənistanın Azərbaycan və Türkiyə ilə münasibətlərini normallaşdırmaqdan başqa bir yolu yoxdur. Ermənistan, Azərbaycan, İran, Gürcüstan, Türkiyənin ortasına sıxışmış bir vəziyyətdədir. Ermənistanın gələcəyi Azərbaycan və Türkiyə ilə əməkdaşlıqdan keçir. Yoxsa Ermənistan əhalisi boşalacaq, onsuz da demoqrafik böhran var, həm ötən ilin statistikasına görə ölümlə doğum bərabər idi. Çox fəlakətli bir rəqəmdir, yəni demoqrafik artım, təbii artım yoxdur. İkinci də əhali köçüb gedib. Beləliklə, başlanğıc tezisimizə qayıdaraq deyək ki, Ermənistan əsassız iddialar irəli sürdükcə, Ukrayna və Qazaxıstan hadisələri fonunda zirvə nöqtəsinə çatan Rusiya-Qərb münasibətləri ucbatından ən zəif bəndə çevrilir. Bu mərkəzlərə xilas çətiri kimi baxan İrəvanın Türkiyə və Azərbaycanın diplomatik zərbələri hesabına xilas olma immunitetindən də məhrum qalacağı sadəcə an məsələsidir. Malik Həsənov, Sehraj Azadoğlu, Mümtaz Xəlilzadə, Həftə. Cənubi Qafqazda uzun müddətli sabitliyin təminində Azərbaycan və Türkiyə ilə birlikdə Rusiya da həlledici rol oynayır. Rusiya Prezidenti Vladimir Putinin iştirakı ilə Azərbaycan Prezidenti və Ermənistanın baş naziri arasında keçirilən 3 görüşdə əldə edilən bütün razılaşmaların qarantı məhz Şimal dövlətidir. Kreml regionda təhlükəsizliyin təmini və kommunikasiyaların açılması, habelə sərhədlərin delimitasiyasına start verilməsində çox maraqlıdır və şübhəsiz bu məsələlərdə son destruktiv bəyanatları ilə həmin anlaşmaları sabotaj etməyə çalışan rəsmi İrəvana sərt təpki göstərə bilər. Hər halda, Erməni tərəfinin Rusiya və Qərb maraqları arasında çirkin manipulyativ oyunları, Moskvanın dəstəyi ilə keçirilən Türkiyə-Ermənistan danışıqları barədə yayılan dezinformasiyalar birmənalı qarşılana bilməz. Çünki bu kimi cəhdlər həm də Rusiyanın vasitəçilik missiyasına xeyli dərəcədə kölgə salır və əlbəttə Paşinyan bunun qarşılığında gözləmədiyi sürprizlərlə
üzləşə bilər. Hələlik bu haqda siyasi dəhlizlərdə müəyyən fikirlər dolaşır, onların reallığa çevrilməsi isə Ermənistanın sonraki davranışlarından və həmin davranışlara Bakı və Moskvanın verəcəyi reaksiyadan birbaşa asılı olacaq. Dövlət başçıları, əlbəttə, regionda cərəyan edən prosesləri hər zaman diqqətdə saxlayırlar. Yanvarın 18-də Azərbaycan Prezidenti İlham Əliyevin Rusiyalı həmkarı Vladimir Putin'a telefon zəngi bu həqiqəti bir daha təsdiq edir. Tərəflər iki ölkə arasındakı əlaqələrin uğurla inkişaf etdiyini vurğulayaraq strateji tərəfdaşlıq münasibətlərinin perspektivlərini nəzərdən keçiriblər. Prezidentlər Qazaxıstanda vəziyyətin sabitləşməsindən məmnunluq ifadə edərək regional təhlükəsizlik məsələləri ilə bağlı fikir mübadiləsi də aparıblar. Təbii, regional təhlükəsizlik amili Qarabağda öz missiyalarını davam etdirən Rusiyalı sülhməramların fəaliyyəti ilə də birbaşa şərtlənir. Ötən həftə yerli televiziya kanallarında müsahibə verən Prezident İlham Əliyev sülhməramlar reallığında Bakı-Moskva təmaslarında daha bir etibarlı həlqənin yarandığını, ötən fəaliyyət müddətində isə bəzi nöqsanlar istisna olmaqla ümumilikdə bu fəaliyyətin qonşu dövlətlər arasında etibarın güclənməsinə xidmət etdiyini bildirdi. Azərbaycan-Rusiya əlaqələri həmişə çox müsbət olub, amma keçən il bu əlaqələr daha da dinamik olub və təmaslar daha çox olub, o cümlədən prezidentlər səviyyəsində, müxtəlif səviyyələrdə. Və bu bizim əlaqələrimiz üçün bir yenilik idi və bu yenilik iki tərəfli əlaqələrə problem yarada bilərdi ya da ki, iki tərəfli əlaqələri gücləndirə bilərdi. Və mən deyə bilərəm, artıq keçən ili təhlil edərkən, sülhməramlı missiyanın Azərbaycan tərəfdaşları ilə münasibətləri iki tərəfli əlaqələrə müsbət təsir göstərmişdir. Ona görə bunu biz bilməliyik, Azərbaycan vətəndaşları da bilməlidirlər. Azərbaycana gəlincə isə ölkəmiz post-müharibə reallıqlarına Ermənistandan fərqli olaraq daha realist mövqədən yanaşır və həqiqətən də bölgəni 30 illik böhrandan çıxararaq əməkdaşlıq relsinə keçirməyə çalışır. Bu missiyanın prinsipial notlarda həyata keçirilməsi üçün əlbəttə dünya birliyinin dəstəyini və rəğbətini qazanmaq strateji önəm daşıyır. Ötən müddət ərzindəki müşahidələr Prezident İlham Əliyevin hücum siyasəti və yeni informasiya strategiyası əsasında həmin dəstəyin təmin edildiyini bir mənalı şəkildə təsdiqləyir. Məhz bu dəstəyin real nəticəsidir ki, Azərbaycan qoşulmama hərəkatına daha bir il əlavə sədrlik etmək üçün üzv dövlətlərdən mandat alır. Avropa İttifaqı Zəngəzur dəhlizinə daxil olmaqla regionda kommunikasiyaların açılmasına maraq göstərir. İrəvanın şimal-cənub xətti layihəsindən sürətlə uzaqlaşan İran və Gürcüstan kimi potensial müttəfiqlər məhz Azərbaycan və Türkiyənin patronajlığı altında reallaşan 3 üstəgər 3 formatına qoşulur. По прошествии года после окончания войны меня удовлетворяет реакция международного сообщества, но должен сказать, что в большей степени в результате нашей деятельности это произошло. Потому что после окончания войны сразу же буквально на следующий день, по моему поручению, мы начали работу по именно тому, что произошло, чтобы результаты войны были приняты всем международным сообществом. То есть мы ни дня, скажем так, даже не отдыхали. И с точки зрения восстановления территории, и с точки зрения, как я уже говорил, обустройства сотни километров границы, и с точки зрения, чтобы добились того, чтобы международное сообщество это приняло. И это шло постепенно, но все-таки мы к этому пришли. Beynəlxalq birliyin artıq yeni reallıqları qəbul etdiyini bir neçə istiqamət üzrə görmək olar. 1. Azərbaycanın 44 günlük müharibədəki qələbəsi istər ayrı-ayrı dövlətlər, istərsə də beynəlxalq təşkilatlar müstəvisində qəbul edildi və bu yanaşma Azərbaycan prezidentinə ünvanlanan çoxsaylı təbrik məktublarında da öz təsdiqini tapır. 2. Aparıcı beynəlxalq qurumlar post-müharibə mərhələsində keçid üzərində təkid göstərərək Ermənistanın istəyinin əleyhinə çıxmaqla keçmişə deyil, məhz gələcəyə yönəlik konsepsiyalar irəli sürür. 3. Bəzi hallarda Ermənistanla hətta bir təşkilatı təmsil olunan dövlətlər belə işğaldan azad edilən ərazilərdə bərpa quruculuq işlərində iştirak etmək niyyətində olduqlarını açıq şəkildə bəyan edərək, İrəvanın dırnaq arası tarixi geri dönüş arzularının üzərindən qalın bir xətt çəkir. Elə bu sonuncu komponent üzərində bir qədər geniş dayanaq.
Prezident İlham Əliyevlə görüşən hər bir dövlət başçısı, yaxud diplomat, eləcə də nüfuzlu şirkət rəhbərləri Azərbaycan, o cümlədən Qarabağla bağlı həyata keçirilən bu və ya digər layihədə iştirak etmək istədiklərinə açıq mətnlə bildirir. Bu istək dolayısıyla həm də Ermənistana bir mesajdır. Özə kifayət qədər sərt bir mesaj. Dünya ölkələri investisiya yatırmaq istədiyi ərazilərin məhz Azərbaycana məxsus olduğunu qəbul edir və danışıqları da məhz Azərbaycanla aparır. Kimsə qarşı tərəfin şıltaqlıqları ilə oynamaq, yaxud onun nazını çəkmək düşüncəsində deyil. Çünki zaman dəyişir və beynəlxalq birliyin fəal üzvləri artıq kreativ ideyaları stimullaşdırmağa üstünlük verir. Onlardan biri Montenegro parlamentinin sədri Aleksa Beçiçi yanvarın 17-sində video formatda qəbul edən Prezident İlham Əliyev iki ölkə arasında dostluq münasibətlərinin olduğunu, eləcə də dövlət başları səviyyəsində mövcud yüksək səviyyəli dialoqun əhəmiyyətini vurğuladı. Parlamentlər arası əlaqələrinin inkişafından məmnunluğunu bildirdi. Aleksa Beçiçi isə açıq bəyan etdi ki, Montenegro Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini dəstəkləyir. Parlament sədri iki tərəfli əlaqələrin strateji tərəfdaşlıq xarakteri daşıdığını qeyd edərək, bu sahədə mövcud sənədin imzalanmasının vacibliyini də vurğuladı. Göründüyü kimi, tərəfdaş dövlətlər çəkinmədən post-müharibə reallıqları fonunda Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiklərini açıq şəkildə bildirirlər. Artıq heç kim vasitəçi yaxud yardımçı statusunda çıxış etmək barədə danışmır, çünki Qarabağ məsələsinin bir dəfəlik həll olunduğunu qəbul edirlər. Amma qəbul etməyən bəzi mərkəzlər hələ də təəssüf ki, qalır və təəssüf ki, onların sırasında 1997-ci ildən etibarən ATƏT-in Minsk qrupunun həmsədri statusuna fəaliyyət göstərən Fransa da var. Rəsmi Parisin 2-ci Qarabağ müharibəsi dövründə neytrallıqdan imtina edərək açıq şəkildə məhz Ermənistanın tərəfinə keçməsi nə beynəlxalq hüquqa, nə vasitəçilik missiyasına, nə də elə Fransanın tarixi və dövlətçilik ənənələrinə uyğundur. Rusiya siyasi nöqteyi nəzərdən neytral mövqe nümayiş etdirirdi. Amerikadakı Trump administrasiyası ümumiyyətcə bu məsələlə məşğul olmaq fikrində deyildi və müharibə məhz Trump administrasiyasının son aylarına təsadüf etdiyi üçün Amerika tərəfinin hər hansı bir mövqeyini biz görmədik. Avropa İttifaqı rəhbərlik səviyyəsində həm Ermənistan, həm Azərbaycan rəhbərliyi ilə telefon təmaslarında olmuşdur. Fransa isə bir mənalı Ermənistan mövqeyini müdafiə edirdi. Azərbaycana qarşı əsassız ittihamlar ifadə edirdi. Və əlbəttə ki, hər iki parlamentin palatasının qondarma dağlı Qarabağ Respublikasının tanınması Fransa-Azərbaycan əlaqələrinə çox böyük zərbədir. Paradoksal hal odur ki, ötən il dekabrın 15-də Brüsseldə Prezident Macronun təşəbbüsü ilə Azərbaycan Prezidenti və Ermənistan Başnaziri arasında keçirilən üçtərəfli görüşdən sonra Fransa siyasi dairələrində Qarabağ məsələsində münasibətin xeyli dəyişəcəyi, Soçi və Brüssel anlaşmalarına adekvat addımların atılacağı gözlənilirdi. Fransanın məşhur Total şirkətinin Azərbaycana yenidən qayıdışı, habelə sözü gedən ölkənin Bakıdakı səfərinin yeni il təbrikinin motivlərindən də belə qənaətə gəlmək olardı. Üstəlik, yanvarın 20-sində Prezident İlham Əliyevin Fransa Prezidenti Kabinetinin Kontinental Avropa və Türkiyə üzrə müşaviri xanım Isabel Dumont və Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Klarla görüşünün məzmunundan da Bakı-Paris münasibətlərində yeni pozitiv məqamların ortaya çıxdığı nəzərə çarpır. Dövlət başçısı Avropa İttifaqında sədirliyə başlayan Fransanın bu missiyanı uğurla həyata keçirəcəyinə ümidvar olduğunu bildirdi. Prezident indiki formatda baş tutan görüşü yüksək qiymətləndirdi və Brüsseldə müzakirə olunan sülh gündəliyinin inkişaf etdirilməsi üçün müsbət imkanlar yarandığını vurğuladı. Görüşdə regionda davamlı sülhün və sabitliyin təmini, həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Bəli, rəsmi Paris, Cənubi Qafqazın lider dövləti olan Azərbaycanla hərtərəfli əməkdaşlığı dərinləşdirməyin strateji çəkiyə sahib olduğunu kifayət qədər yaxşı anlayır. Amma və lakin,
Bəzi nüanslar, məsələn 2022-ci ilin aprelində baş tutacaq prezident seçkilərində iştirak edəcək namizədlərdən birinin Qarabağa gizli səfəri bu münasibətlərə müəyyən dərəcədə xələl gətirə bilər. Söhbət əlbəttə ki, Valeri Pekres'dən gedir. Valeri Pekres'in separatçı tör töküntü ilə görüşlər keçirərək Qarabağdakı erməni ekstremistlərinin maraqlarına uyğun mesajlar verməsi açıq şəkildə başqa bir dövlətin ərazi bütövlüyü prinsipinə saygısızlıqdır. Belə görünür ki, Fransa parlament, bələdiyyələr, departamentlər səviyyəsində aynı Azərbaycan təşviqatını artıq prezidentliyə namizədlər formatına keçirir. Məntiqi bir paralel aparsaq, açıq görmək olar ki, bugün Fransa hələ Qarabağ problemi həll olunmazın öncəki dövrlə müqayisədə daha fəal, daha agresiv, daha erməniperest mövqe ortaya qoyur. Əcəba, nədən? Burada bir çox səbəblər ortaya çıxır. Bir, qarşıdakı seçkilərdə Fransadakı erməni diasporunun səsi uğrunda şiddətli mübarizə gedir. İki, Fransadakı bəlli dairələr müharibə zamanı əldə edə bilmədiklərini bugün qazanmaq üçün özünə məxsus revanş siyasəti həyata keçirirlər. 3. Daşnaqlar da daxil olmaqla dünya ermənilərinin Türkiyə ilə başladılan normallaşma prosesinə zərbə vurmağa çalışırlar. 4. Ermənistana real dəstək həm də bu ölkədəki antisemitizm, islamofob, ifrat millətçilik meyilləri fonunda ifadə olunur. Bir növ xristiyan həmrəyliyi təhdidi gündəmə gətirilir. Belə bir məsələ də var, Roma papasının artıq katolik olmaq olmaz. Bugün Fransa siyasi dairələrinin davranışları əsasında belə bir hipotetik müdahizə əsaslandırmaq olar ki, həmin siyasətçilər ölkə daxilindəki problemlərdən daha çox Ermənistanda və Qafqazda cərəyən edən proseslərlə maraqlanır. Gülməlidir. Hətta Fransadakı prezident seçkilərində əsas xət sanki erməni lobbisi və diasporunun maraqları götürülür. Buradan hansı nəticəyə gəlmək olar? Fransa özünə, yoxsa Ermənistana prezident seçir? Axı, vaxtilə böyük Fransa Burjuva İnqilabı kimi tarixi zəfərə imza atan Bastiliya qalasını alanların davamçıları, həmçinin İkinci Dünya Müharibəsində rəşadət göstərən Charles de Gaulle'un millətindən olanların bugün dəqiq sayı bəlli olmayan erməni diasporundan bu dərəcədə asılı qaldığını düşünmək nə dərəcədə doğrudur? Fransa görəsən nəyə görə böyük yedilik, böyük 20-lik çərçivəsində qlobal fəaliyyətdən imtina edərək məkirli və cılız erməni maraqlarının qoruyucusu səviyyəsinə inib? Yalnız elektorat səsinə görəmi? Hər bir halda rəsmi Paris onun iqtisadi maraqlarına İşğalçı planlarını yenidən gündəmə gətirən Ermənistanın deyilməz Avropanın enerji təhlükəsizliyində fundamental rol oynayan Azərbaycanın daha çox cavab verdiyinin fərqinə varmalıdır. Fransada müharibə nəticələrini qəbul edib və Prezident Macronun təşəbbüsü ilə keçən ay Brüsseldə üç tərəfli görüş keçirilmişdir və hesab edirəm ki, bu görüş eyni zamanda Fransa-Azərbaycan əlaqələri üçün önəmli idi, çünki bir çox məsələləri biz Prezident Macronla aydınlaşdırdıq və hesab edirəm ki, normal münasibətlər formatına qayıtmaq üçün imkanlar var. Bilirsiniz, siyasətdə mən həmişə onun tərəfdarı idim ki, emosiyalara qapılmayım və emosiyaları siyasətlə heç vaxt qarışdırmaq olmaz və müharibədəki bizim davranışımız da bunu göstərirdi. Gəncəni bombalayandan sonra Tərtəri, digər şəhərləri biz eyni cavab vermədik. Vermədik. Halbuki hesab edirəm ki, siz də başa düşürsünüz ki, mən hansı hisslər keçirirdim. Eyni zamanda beynəlxalq müstəvidə. İndi necə deyərlər, Fransa hesab edirəm ki, başa düşür ki, səhv addım atıb. Heç nəyi əldə etməyib. Bəli, fransızlar səhv addım attıqlarını bir neçə tribunadan etiraf etdilər. Ancaq son günlər yenidən məntiqsiz, revanşist açıqlamaların verilməsini nə ilə izah etmək olar? Diqqət yetirin. Həm Valeri Pekres, həm də Eric Zemmour Fransanın daxili problemləri ilə bağlı açıqlamalar verməkdənsə, Ermənistanla bağlı gələcək hədəflərini açıqlayır. Qarabağdakı erməni tör töküntüsünü ziyarət edir, can yandırır. Üstəlik, Azərbaycan-Fransa münasibətlərinin
korlanacağını nəzərə almayaraq fikir verin. İstədiyimiz yerə gedə bilərik kimi Saymazyana bəyanat səsləndirirlər. Xeyr, xanım Pekres. İstədiyiniz yerə bağlıdır. Əgər bu yer Azərbaycanın suveren ərazisidirsə, o zaman icazəni də əziyyət çəkib məhz Azərbaycandan alıb qanuna müvafiq addımlar atmalısınız. Əgər Qarabağa səfəriniz qanuni olsaydı, o zaman sıravi şəxs kimi, gizli şəkildə, bəlkə də maşın bagajında Qarabağ ərazisinə keçməzdiniz. Bu qədər təkəbbürlü idinizsə, tərəfdaşlarınız Azərbaycan dövlətini ittiham etmək cəsarətini özlərində tapacaqdılarsa, Xarici İşlər Naziri isə Prezident İlham Əliyevin bəyanatını forma və mahiyyət etibarilə qəbul edilməz adlandıracaqdırsa, o zaman arayıq dığası ilə yanaşı durarkən Qarabağda olduğunuzu niyə bəyan etmədiniz? Yoxsa cəsus libasına girib gizli formada Qarabağa getmək sizin fikrinizcə qəhrəmanlıqdır? Əsla, qəhrəmanlıq deyil. Yeri gəlmişkən, Fransanın 1958-ci ildə qəbul edilən konstitusiyasına əsasən xatırlatma edirik. Xarici siyasət məsələləri dövlətin mərkəzi hakimiyyətinin müstəsna səlahiyyətlərinə daxildir. Ərazi vahidləri, bələdiyyələr, departamentlər, regionlar dövlətin xarici siyasəti ilə məşğul ola və onun beynəlxalq öhdəliklərinə xələl gətirə bilməzlər. O halda Pekresin Qarabağ missiyası nə dərəcədə qanunidir? Ətraflı növbəti sujetdə. Avropanın bəzi dövlətlərinin ayrı-ayrı ölkələrə münasibətdə ikili standartlardan çıxış etməsi son illərin acı təcrübəsidir. Fransa timsalında siyasi diplomatik fəaliyyətdə təməl prinsiplərindən geri çəkilmələr, beynəlxalq hüquq normalarına münasibətdə avantürizmin sərgilənməsi və ən əsası bu ölkə rəsmilərinin erməni diasporunun əlində siyasi alətə çevrilməsi paradoksal haldır. 44 günlük müharibədən sonra Fransa parlamentinin separatçı rejimi müstəqil dövlət kimi tanınması, eləcə də bəzi senat üzvlərinin Azərbaycanın Xankəndi şəhərinə qeyri-qanuni səfərləri, bu yaxınlarda isə Fransada Respublikaçılar Partiyasının prezident seçkilərindəki namizədi Valéry Pécresin də analoji addım atması Azərbaycanın maraqlarına tamamilə ziddir və vaxtilə Fransanın da dəstək verdiyi beynəlxalq hüquq normalarının pozulması deməkdir. Prezidentliyə namizəd xanım Pécresin bu təhribat xarakterli Azərbaycan ərazisinə səfəri ilk növbədə Prezident Macrona qarşı edilən səfərdir. Və mən sadəcə olaraq təəccüb edirəm ki, Prezident Macron müharibə zamanı Ermənistana dəstək verən ən deməli, qabaqçıl siyasətçi idi. Və hətta məsələ o yerə çatmışdı ki, Fransa-Azərbaycan əlaqələri də artıq sual altına düşmüşdür. Buna baxmayaraq, bütün müharibə dövründə o bir mənalı şəkildə Ermənistan tərəfini tuturdu. Və mən təəccüb edirəm ki, bu Paşinyan tərəfindən nə dərəcədə indi nankörlük göstərilir ki, ona əsas rəqib olan deməli, xanım Pekres Qarabağa göndərilir və beləliklə erməni səslərinin qazanılmasında onda daha böyük imkanlar yaranır. Digər ziddiyyətli məqamsa Fransanın Avropa və Xarici İşlər Naziri Jean-Yves Le Drian'ın Milli Assambleyada diplomata yaraşmayan bir tərzdə açıqlama verməsi sayılmalıdır. Diplomatın Azərbaycan Prezidentinin Valéry Pécresin Qarabağ bölgəsinə qanunsuz səfəri ilə əlaqədar söylədiyi fikirlərin forma və mahiyyət etibari ilə qəbul edilməz olduğunu bildirməsi isə dövlətlərarası münasibətlər etikasına tamamilə zidd səciyyə daşıyır. Məsələyə reaksiya verən Azərbaycan Xarici İşlər Nazirliyinin açıqlamasında bildirilir ki, Prezident İlham Əliyevin Valéry Pécresse, Michel Barnier və Bruno Retailleau'nun Azərbaycan ərazilərinə qanunsuz səfəri ilə bağlı açıqlaması tam qanunidir. Bu, Azərbaycan qanunlarını pozan şəxslərə qarşı tam adekvat bir cavabdır. Pécresin Fransa prezidentliyinə namizədli statusu ona Azərbaycan qanunlarından üstün olmaq imtiyazı verə bilməz. Xarici İşlər Nazirinin özünün bir neçə ay bundan öncə imzaladığı sirkulərdə bildirilir ki, Fransanın yerli idarə etmə orqanları və onların nümayəndələri Fransanın xarici siyasətinə heç bir müdaxilə etməməlidir. Və bu fonda
prezidentliyə namizədin qeyri-qanuni olaraq Azərbaycan sərhədini keçərək gizli şəkildə Xankəndiyə səfəri bu bir daha son aylar həm Azərbaycan və Fransa arasındakı iki tərəfli münasibətlərin bərpa olunmasına yönəlmiş bir addımlara qarşı görülmüş bir tədbirdir. Azərbaycan ictimaiyyətinin nümayəndələri də Fransa prezidenti Emmanuel Macrona müraciət ünvanlayıblar. Müraciətdə deyilir: Azərbaycan ilə Ermənistan arasında sülh müqaviləsinin imzalanması, münasibətlərin normallaşması və hər iki xalq arasında etimadın gücləndirilməsi istiqamətində addımların atıldığı bir zaman xanım Pekresin qeyri-qanuni səfəri və bu səfəri seçki təbliğatının alətinə çevirməsi cəhdi yenicə müharibədən çıxmış və quruculuq işlərinə başlamağa çalışan bölgədə vəziyyəti qəsdən qızışdırmaq və sülh səylərinə zərbə vurmaq məqsədi daşıyır. Müraciətdə xüsusilə vurgulanır ki, 2021-ci il dekabrın 15-də Prezident Macron və Prezident İlham Əliyev arasında keçirilmiş görüş zamanı qarşı tərəfin verdiyi ismarışlar Fransanın Xarici İşlər Nazirinin açıqlaması ilə ziddiyyət təşkil edir və Azərbaycan-Fransa münasibətlərinin normallaşmasına xidmət etmir. Beynəlxalq qanunvericiliyə görə məsuliyyət nəzərdə tutulur. Azərbaycan Respublikası Qanunvericiliyinin Cinayət Məcəlləsinin 218-ci maddəsinə görə cinayət məsuliyyəti daşıyır. Şəxs qanunsuz keçibsə, özü bir qrup şəxs tərəfindən əvvəlcədən əlbir bir olmuş bir formada. Hesab edirik ki, Fransa prezidenti bizim müraciətimizi qəbul edəcəkdir və hər hansısa bir cavablar bizə geri dönəcəkdir. Bəli, Fransadakı bəlli dairələrin Ermənistanda Paşinyan hakimiyyətinin yaratdığı xaos, keçmiş rejimin nümayəndələrinə qarşı apardığı radikal mübarizəni kənara qoyaraq, Qarabağda yaşayan separatçı törtöküntünün maraqları naminə əməli fəaliyyətə keçməsi bir mənalı qarşılanmır. Burada bir tərəfdən əsas niyyət Fransanın erməni diasporunun rəğbətini qazanmaqdırsa, digər səbəb Türkiyənin regionda güclənməsinin qarşısını almaqdan ibarətdir. Çünki Parisin həmsədrlik formatında qalması əleyhinə ən çox çıxış edən dövlət məhz Türkiyə idi. Xeyriyyəçilik Azərbaycan xalqına məxsus dəyərli məziyyətlərdən biridir. Hər bir xalq tarixinin ayrı-ayrı mərhələlərində xeyriyyəçiliklə məşğul olmağı sevən şəxsiyyətlər yetişdirib. Onların bir çoxu bu gün də cəmiyyətə tanınır və yüksək ehtiramla xatırlanır. Xeyriyyəçilik müstəqillik dövründə də milli psixoloji xüsusiyyətlərdə bu və ya digər şəkildə öz əksini tapır. Ölkə hüdudları ilə məhdudlaşmayaraq dünya məkanını da əhatə edir. Bugün Azərbaycanda əsas xeyriyyəçi qurum, ümumili liderin adını daşıyan Heydər Əliyev fondunun İtaliya, Yunanistan, Bulgaristan, Rusiya və digər ölkələrdə həyata keçirdiyi bəzi humanist layihələr tarixdən gələn ənənələrin müasir dövrdə də yeni keyfiyyətdə davam etdiyinin göstəricisidir. Ona görə də dövlət tərəfindən xeyriyyəçi və xalqımızın gələcəyinə sərmayə yatıran insanların xatirəsinin əbədiləşdirilməsi olduqca mühüm hadisə sayılmalıdır. Yanvarın 18-də xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin Bakının İçəri Şəhər metro stansiyasının qarşısındakı meydanda ucaldılan abidəsinin açılışı. Açılışda Prezident İlham Əliyevin iştirakı bu prosesin məntiqi nəticəsidir. Çox gözəl abidədir. Çox sağ olun. Bir çox təkliflər var idi. Aha, bu bildiyiniz kimi müsabiqə elan olunur. Bilirəm, bilirəm əlbəttə. Başa aldığımı eləmişəm. Yox, çox gözəldir. Həm onun indi, necə deyərlər, əzəmətini əksiltdirir. Həm də memarlıq baxımından da çox gözəldir. Və oxşatmışsınız da. Çalışmışam, şimdi çalışdamışam. Öz də yeri də yaxşıdır. Tarixi yerdir, tarixi yerdir. Bəli, bəli, Duma, qala divarları. Bakının ən belə də gözəl yerlərindən biridir. O vaxt yadımdadır bir neçə yer təklif edilmişdi. Buranı seçdim mən ki, əz burada olmalıdır onun abidəsi. Möhtəşəm bir yerdir. Qeyd edək ki, Prezident İlham Əliyevin sərəncamı ilə ucaldılan abidə bürüncüdəndir. Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Bakı Şəhər İcra Hakimiyyəti 2019-cu ildə heykəlin hazırlanması üzrə açıq müsabiqə elan edib. Müsabiqəyə təqdim olunan layihələr arasından xalq rəssamı Xanlar Əhmədovun layihəsi qalib seçilib. Dövlət başçısının Zeynalabdin Tağıyevin şəxsiyyətinə hörmətlə yanaşdığını hələ 2000-ci illərin əvvəllərində
onun qəbrinin yerləşdiyi Pirəsən ziyarətgahının abadlaşdırılması ilə bağlı təşəbbüsündən də görmək olar. Daha sonra prezident seçildikdən sonra ölkə rəhbəri xeyriyyəçinin evi, hazırda tarix müzeyinin binasının əsaslı təmiri barədə göstəriş verir. Nəticədə həm Zeynalabdin Tağıyevin yaşadığı evin bir hissəsi muzey kimi saxlanılır, həm də tarix müzeyində Azərbaycan tarixinin müxtəlif dövrlərini əhatə edən eksponatlar nümayiş etdirilir. Zeynalabdin Tağıyev ömür boyu Bakının inkişafına, abadlaşmasına, ümumiyyətcə Azərbaycanın inkişafına böyük töhfələr vermişdir. Çox zəngin adam idi, amma hər kəs bilir ki, çox kasıb ailədə böyümüşdür və öz sərvətini, öz zəhməti hesabına qazanmışdır. Ancaq tarixdə o zəngin adam kimi yox, məhz heyriyyətçi kimi qalmışdır. Və əgər onun heyriyyətçilik fəaliyyəti olmasaydı, yəqin ki, Azərbaycan xalqının yaddaşında da o qalmazdı. Onun təşəbbüsü ilə bir çox önəmli layihələr Azərbaycanda həyata keçirilmişdir. Onların arasında, əlbəttə ki, Bakıya təmiz içməli suyun gətirilməsi layihəsini xüsusilə qeyd etməliyəm. Şollar su kəməri bugünə qədər fəaliyyətdədir. Bugünə qədər Bakını, Sumqayıtı təmiz içməli su ilə təmin edir. Bugün Bakının müxtəlif yerlərində məşhur mesenatın memarlıq əsərlərini görmək olar. Hacı Zeynalabdin kasıb ailədə doğulsa da, Bakının gözəlliyini təmin etmək üçün xaricdən memarlar dəvət etməsi onun mütərəqqi fikirli bir insan olduğunu göstərir. Ümumiyyətlə isə xeyriyyəçinin vəsaiti ilə Bakıda teatr binası inşa edilir. Bir çox sənaye müəssisə tikilir. Qızlar üçün ilk dünyəvi məktəb açılır. Bakıda tramvay xətləri açılır. Paytaxt memarlığını töhfə verən bir çox binalar tikilir. Hacı Zeynalabdinin əsas xidmətlərindən biri də yüzlərlə tələbəni Rusiya və Avropa ölkələrinə göndərməklə onların təhsil xərcini öz üzərinə götürməsidir. Həmin tələbələrdən biri də dövrün görkəmli ictimai-siyasi xadimi mərhum Əziz Əliyev olur. Əziz Əliyev Tağıyevə məktub yazır və ondan maddi kömək göstərilməsini xahiş edir. Tağıyev bir gəncin təhsil olan marağını nəzərə alaraq Əziz Əliyevə pul göndərir və o, bu pul hesabına o vaxt Sankt-Peterburq Hərbi Tibb Akademiyasında oxuya bilir. Bu hadisə onun gələcək taleyində hesab edirəm ki, həlledici rol oynamışdır. Çünki o həm gözəl həkim olmuşdur, eyni zamanda böyük dövlət xadimi və İkinci Dünya müharibəsində onu Bakıdan Dağıstana ezam etmişlər. Dağıstanın rəhbəri vəzifəsində bir neçə il işləmişdir və Dağıstanları sürgündən xilas etmişdir. Çünki o vaxt başqa Qafqaz xalqları ilə bərabər Dağıstanları da Qazaxstana sürgün etmək istəyirdilər. Sovet hökumətinin belə planları var idi və məhz Əziz Əliyevin qətiyyətli mövqeyinə görə bu baş vermədi. Və Dağıstanlar bunu yaxşı bilirlər, yaxşı xatırlayırlar və təsadüfü deyil ki, Maxaçqalada Əziz Əliyevin Dağıstanların təşəbbüsü ilə abidəsi ucaldılmışdır. Qeyd edək ki, Zeynalabdin Tağıyev dini dəyərlərə də həssas yanaşaraq Quran-ı Kərimin Azərbaycan dilinə tərcüməsinin təşəbbüskarı kimi çıxış edib. Onun maliyyə vəsaiti hesabına Azərbaycanda bir çox dini abidə inşa edilib və təmir olunub. Xeyriyyəçinin maliyyə yardımı sayəsindən Naxçıvanda, Gəncədə, Şamaxıda, Gürcüstanda, Azərbaycanların yaşadıqları bölgələrdə məktəblər açılıb. Bütün bunlar Hacı Zeynalabdinin öz xalqına, onun maariflənməsinə, habelə dini inanclarına hörmətlə yanaşmasına real sübutlardır. O böyük şəxsiyyət idi. Xalqa bağlı olan, xalqı qəlbən sevən, xalqın gələcəyini düşünən bir insan idi. Və onu da bildirməliyəm ki, 19-cu əsrdə xeyriyyəçilik ənənələrini məhz Zeynalabdin Tağıyev qoymuşdur. Bu ənənələr Sovet dövründə təbii ki, davam etmədi. Onu da bildirməliyəm ki, Azərbaycan Xalq Cümhuriyyəti süqut edəndən sonra Sovet hakimiyyəti onu bütün imkanlardan məhrum etmişdir. Bütün onun əmlakları əlindən alınmışdı. Tək bir bağ qalmışdı. Orada da o ömrünün sonuna qədər yaşamışdı. O uzun ömür yaşadı.
dolğun ömür yaşadı. Ancaq əfsuslar olsun ki, ömrünün sonunda bax, bu cürə ədalətsizliklə üz-üzə qaldı və həyatdan çox narahat getdi. Bugün isə müstəqil Azərbaycanda xeyriyyəçilik ənənələri davam edir. Şübhəsiz, bu sayede nəinki Azərbaycanda, Cənubi Qafqazda ən böyük xeyriyyəçi bir daha qeyd edirik, Heydər Əliyev fondudur. Fond ötən 20 ilə yaxın bir müddətdə mədəniyyətimizin dünyada təbliği, təhsil, səhiyyə, mədəniyyət, incəsənət, elm sahələrinə töhfə vermək istiqamətində əhəmiyyətli işlər görüb. Bugün isə fondun qarşısında yeni vəzifələr dayanır. Ənənəvi fəaliyyətlə yanaşı hazırda Heydər Əliyev fondu azad edilmiş torpaqlarda dini abidələrin əsaslı təmiri, bərpası və inşası ilə bağlı olduqca mühüm layihələr həyata keçirir. Məsələn, Şuşa şəhərində yuxarı Göfərağa, aşağı Göfərağa, Saatlı məscidi, Ağdam şəhər məscidi, Zəngilan şəhər məscidi bərpa olunur. Daşaltı, Hadrut və Şuşa şəhərində yeni məscidlərin tikintisi davam edir. Belə dini abidlərin sayı 8-ə bərabərdir. Bundan başqa, məcburi köçkünlər üçün yeni evlərin yaradılmasında da Heydər Əliyev fondunun müstəsna xidmətləri var. Azərbaycanın multikultural dövlət kimi, müasir dövlət kimi dünyada tanıdılmasında Heydər Əliyev fondunun müstəsna xidmətləri vardır. Və məhz fondun fəaliyyəti nəticəsində Azərbaycan daha çox tanınıb və məhz bu amil bizə 2-ci Qarabağ müharibəsindəki dövr üçün köməklik göstərdi. Çünki Azərbaycan xalqı yaxşı bilir ki, o vaxt Azərbaycan haqqında erməni lobbisi və onun havadarları olmazın yalanlarını uydurub media məkanına atmışlar. Ancaq uzun illər ərzində Heydər Əliyev fondunun müxtəlif ölkələrdə fəaliyyəti və Azərbaycanın müasir mütərəqqi dövlət kimi tanıdılması və bu təbliğatı alt-üst etmişdir. 2004-cü ilin mayında yaradılan və Ulu Öndərin adını daşıyan Heydər Əliyev fondu həyata keçirdiyi layihələr xeyriyyə fəaliyyəti ilə tək Azərbaycanda deyil, ölkə hüdudlarından kənarda da tanınır. Fondun ötən illər ərzində imza atdığı proqramlar onun nəinki Azərbaycanda, ümumiyyətlə Cənubi Qafqazda ən böyük xeyriyyəçi təşkilat kimi nüfuz qazanmasına gətirib çıxarıb. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın rəhbərliyi etdiyi qurum 20 ilə yaxındır ki, Azərbaycan mədəniyyətini dünyada təbliğ edir. Təhsil, səhiyyə, mədəniyyət, incəsənət, elm və digər sahələrdə uğurlu addımlar atır. 2004-cü il mayın 10-da Heydər Əliyev fondu öz fəaliyyətinə başladı. Fond müasir Azərbaycan dövlətçiliyinin əsaslarını qoymuş, müstəqil Azərbaycanın siyasi, iqtisadi və mənəvi dirçəlişini təmin etmiş şəxsin adını daşıyır. Və biz fəaliyyətimizin ilk günündən attığımız addımlarla, gördüyümüz işlərlə bu yüksək ada layiq olmağa çalışmışıq. Bizim ən böyük nailiyyətimiz və uğurumuz Azərbaycan xalqının inamı və etimadını qazanmağımızdır. Bu, əvəzsiz bir mükafatdır. Heydər Əliyev fondunun xeyriyyə təşəbbüsləri dünyanın bir çox regionlarını da əhatə edir. Məsələn, təhsilə dəstək layihəsi çərçivəsində Gürcüstan, Misir, Rumıniya, Rusiya, Pakistan və Niderlandda bir sıra məktəblər yenidən qurulub və əsaslı təmir olunub. 2005-ci ildə Pakistanda zəlzələ nəticəsində dağıdılmış qızlar üçün məktəb yenidən inşa edilib. Rumıniyanın Ioan Popdepopa fondu ilə əməkdaşlıq çərçivəsində ürək xəstəliklərindən əziyyət çəkən insanlara yardım göstərilib. Bosniya və Hersegovinanın Kotorvara şəhəri təcili tibbi yardım mərkəzinin yeni binası inşa olunub. Amerika Birləşmiş Ştatlarının Maryland ştatındakı məktəblərə interaktiv lövhələrin və əlil uşaqlar üçün müvafiq avadanlığın alınması üçün maliyyə yardımı göstərilib və s. Bəli, Heydər Əliyev fondu tərəfindən Fransa, Rusiya, Macaristan, İtaliya və Almaniyada sosial sahədə həyata keçirilən layihələr mədəniyyətlərin uğurlu inteqrasiyasına xidmət edir və xalqların bir araya gətirilməsinə öz töhfəsini verir.
əlbəttə fond tərəfindən xaricdə həyata keçirilən mədəniyyət layihələri, o cümlədən 2-ci Dünya müharibəsi zamanı yanmış və dağıdılmış Berlin qəsrinin bərpası, Vatikan arxivlərində qorunan orta əsr əlyazmalarının, Vatikanda Roma katakombalarının bərpası, Romanın Kapitoli Muzeyinin filosoflar zalının təmiri Azərbaycanın dünya mədəni irsinə yüksək dəyər verdiyinin daha bir real təsdiqidir. Biz hər bir xalqın mədəni irsini ümumbəşəri dəyər kimi qəbul edirik və bu irsin qorunmasına Azərbaycandan kənarda da öz tövbəmizi veririk. Heydər Əliyev Fondunun dəstəyi ilə Strasburg Kafedral Kilsəsinin vitrajları, Versal Sarayındakı abidələr, Fransanın müxtəlif regionlarında yerləşən kilsələr, Berlin qəsri, Roma katakombları, Vatikan kitabxanasında saxlanan dəyərli foliantlar bərpa olunur, restorasiya olunur. Məhz Heydər Əliyev Fondunun humanist addımları, müxtəlif ölkələrdə tarixi dəyərə malik abidələrin bərpasına vəsait qoyması Azərbaycan dövləti və xalqına olan inamı, hörməti artırıb. Məsələn, Pakistanın 44 günlük müharibədə Azərbaycana verdiyi mənəvi və siyasi dəstək şübhəsiz həm də Heydər Əliyev Fondunun bu ölkədə həyata keçirdiyi xeyriyyə layihələrindən doğan minnətdarlıqla bağlıdır. Burada belə bir paralel aparaq ki, 20-ci əsrin əvvəlində Pakistanda taun yayıldığı zaman Hacı Zeynalabdin Tağıyev öz hesabına 300 min ampula vaksin alaraq Pakistana göndərib. Bəli, xeyriyyəçilik ənənələri nəsildən nəslə keçir. Hacı Zeynalabdin Tağıyevin bir əsr bundan öncə Pakistanlılara göstərdiyi tarixi xeyirxahlıq bugün Heydər Əliyev Fondu timsalında davam etdirilir. Ölkə başçısı və birinci vitse prezidentin dünya mədəniyyət incilərinə verdikləri dəyər Azərbaycanın multikultural ölkə imicini də möhkəmləndirir. Heydər Əliyev Fondu tərəfindən ardıcıl şəkildə həyata keçirilən layihələr isə erməni lobbi və diasporunun xalqımız barədə yaratmaq istədiyi mənfi stereotiplərin darmadağın edilməsində müstəsna rol oynuyor. Malik Həsənov, Emin Qaraşlı, Lalə Məmmədova, Həftə. Heydər Əliyev Fondunun, konkret olaraq fondun prezidenti Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın gördüyü işlər özlüyündə ilk növbədə məhz sosial xarakterlidir. Başqa sözlə, insanların rahatlığı, onların dünya sivilizasiyasının bir parçası olduğu reallığını dərk etməsi, beynəlxalq birliyin humanizm, tolerantlıq, sülh və qarşılıqlı hörmət eləcə də dəyər prinsiplərini yaşatması və ədalət hissini heç zaman unutmaması. Bax, fondun atdığı addımlar məhz bu dəyərləri özündə ehtiva edir. Əslində, bu dəyərlər Azərbaycan xalqının genetik kodunun əsas parametrləri, milli kimliyimizdən doğan başlı camillərdir. Məhz ona görə də Prezident İlham Əliyev bildirir ki, illər ərzində Heydər Əliyev Fondunun müxtəlif ölkələrdə fəaliyyəti Azərbaycanın müasir, mütərəqqi dövlət kimi tanıtmışdır və bu təbliğat erməni yalanlarını, erməni ideologiyasını da alt-üst etmişdir. Başqa sözlə, Heydər Əliyev Fondu əslində Azərbaycanın milli sosial model konsepsiyasının beynəlxalq arenada qlobal konfigurasiyasını ortaya qoyur və yaşadır. O model ki, onun əsasını prezidentin dəfələrdə dediyi kimi vətəndaş amili, vətəndaşın sosial müdafiəsi və sosial təminatı təşkil edir. Amma etiraf edək ki, bu gündə məhz vətəndaşın sosial təhlükəsizliyinə, sosial təminatına və müdafiəsinə yönəlmiş çoxsaylı təhdidlər var və həmin təhdidlər əsasən xaricdən gəlir. Götürək elə son zamanlar beynəlxalq səviyyədə müşahidə edilən ərzaq qiymətlərinin xeyli artmasını. 2021-ci ildə dünyada ərzaq qiymətləri son 10 ilin ən yüksək səviyyəsinə çatıb. Qlobal istiləşmə və quraqlıq, tələb-təklif arasında balansın pozulması, daşınma, logistika xərclərinin artması və enerji daşıyıcılarının sürətlə bahalaşması və əlbəttə ki, koronavirus qlobal bahalaşmanı şərtləndirən əsas faktorlardır. Təbii ki, Azərbaycan ada dövləti deyil və qlobal miqyasda yaşananlar bu və ya digər formada ölkəmizə də təsir edir. Ərzaq qiymətlərinin yüksəlməkdə davam etməsi ilə dünyanın əksər ölkələrində, o cümlədən Azərbaycanın əsas ticarət tərəfdaşlarında inflyasiya təzyiqləri xeyli dərəcədə yüksəlib. Ona görə də ölkəmizdə yerli istehsalı az olan və ya ithalın üstünlük təşkil etdiyi məhsullar üzrə qiymət artımları müşahidə olunur. Qeyd edək ki, 2019-2020-ci illərlə müqayisədə 2021-ci ildə dünya bazarlarında taxılın qiyməti 45%-dən çox artıb. 2021-ci ilin yanvarından başlayaraq ithal buğdasının bir tonu üçün qiymət 253 dollardan dekabr ayında 340 dollara qədər yüksəlib.
2021-ci ildə ümumdaxili məhsul 5,6% artıb, onun həcmi 92,8 milyard manat təşkil edib. Qeyri-neft sektoru üzrə artım 7,2% olub. Sənaye istehsalı 5,2%, qeyri-neft sənayesi isə 18,9% artıb. Bütün bunlara baxmayaraq, dünyada ərzaq məhsullarının qiymətinin yüksəlməsi ölkə daxilində strateji ərzaq məhsullarının istehsalının genişləndirilməsini, yəni strateji məhsulların ithalının daxili istehsalla əvəzlənməsini zəruri edir. Digər tərəfdən, əhalinin həyat səviyyəsi və ərzaqla etibarlı təminatının bazarların səmərəli fəaliyyətindən bilavasitə asılı olduğu nəzərə alınaraq, ərzaq bazarının səmərəli təşkili və tənzimlənməsi daim diqqət mərkəzində olmalıdır. Həyata keçiriləcək çevik və kompleks anti-inflasiya proqramı isə qısa müddətli dövrdə hökumətə inflasiya amillərini nəzarətdə saxlamağa imkan verə bilər. Bazar prinsiplərinə uyğun un və çörəyin hazırki qiymət səviyyəsindən kənar süni qiymət artımı ilə əlaqədar bütün qabaqlayıcı tədbirlər görülür. Haqsız rəqabət, bazar sövdələşməsi, qiymətlərin süni artırılması hallarında inzibati rıçaqlardan istifadə olunmaqla möhtəkirlik hallarının qarşısı qətiyyətlə alınacaq. İstehlak bazarına antihinsar nəzarəti gücləndiriləcək. Çünki əhalinin həyat səviyyəsi və ərzaqla etibarlı təminatı bazarların səmərli fəaliyyətindən bilavasitə asılıdır. Buna görə də ərzaq bazarının səmərli təşkili və tənzimlənməsi dövlətin daim diqqət mərkəzindədir. Daha ətraflı növbəti süjetdə. Dünya bazarlarında ərzaq məhsullarının qiymətində ciddi artım müşahidə olunur. Belə ki, dünya miqyasında ümumi inflyasiyanın təqribən 60% ərzaq inflyasiyasının payına düşür. Bugün Azərbaycanın kənd təsərrüfatı və ərzaq ithalı 2,1 milyard dollar olmaqla ümumi ithalın 18%-ni təşkil edir. 2021-ci ildə xarici amillərin təsiri altında inflyasiya bir qədər də artıb və ona görə də ölkəmizdə xarici mənşəli ərzaq məhsullarının qiyməti yüksəlib. Ümumiyyətlə, qlobal miqyasda baş verən proseslər, münaqişələr və iqlim fəsadları dünya dövlətlərini ərzaq təhlükəsizliyi problemi ilə üz-üzə qoyur. Hazırda ərzaq təhlükəsizliyi milli təhlükəsizlik məsələsinə çevrilib. Respublikamızda bu sahədə ortaya çıxan bəzi problemlər hələ sovetlər dövründə ərzaq məhsulları məsələsində ixtisaslaşmanın aparılması ilə də bağlıdır. Məsələn, o vaxtlar Azərbaycanda pambıq, üzüm, tütün, meyvə-tərəvəz istehsal olunduğu halda ət, süd, buğda Rusiya, Ukrayna və Belarusdan ixal edilirdi. Müttəfiq respublikalar vahid dövlət tərkibində olduğundan bir respublikada istehsal edilən məhsul digər respublikaya göndərilir və tələbat ödənilirdi. Lakin sonradan bu mexanizm dağıldığından bütün ərzaq məhsulları ilə özünü təmin etmək məsələsində ciddi problemlər yarandı. O cümlədən Azərbaycan qarşısında. Ona görə bizim qarşımızda iki vəzifə dayanmışdı. Bir, ərzaq təhlükəsizliyi maksimum dərəcədə təmin etmək ki, özümüzü kənarda, başqa ölkələrdə yaranmış böhrandan sığortalayaq. İki, ənənəvi kənd təsərrüfatı sahələrini inkişaf etdirmək ki, həm məşğulluğu artıraq, eyni zamanda yerli istehsalı, eyni zamanda ixracı. Ona görə bugün də bu vəzifə gündəlikdədir. Ənənəvi kənd təsərrüfatı sahələrinin inkişafına isə bir çox amillər mane olur. İlk növbədə erməni işğalı. Qarabağı 30 il işğal altında saxlayan düşmən əkinə yararlı torpaqlara ciddi zərbə vurub. Digər tərəfdən, adam başına düşən torpaq həcmi Azərbaycanda digər ölkələrlə müqayisədə daha azdır. Bu baxımdan ötən illər ərzində bəzi ərzaq məhsullarının ithalının üstünlük təşkil etməsi həmin reallıqla bağlıdır. Mütəxəssislərin qənaətincə indiki halda kənd təsərrüfatı məhsulları istehsalını artırmaqla ərzaq bazarında tələb və təklifin tarazlaşdırılmasına və özünü təmin etmə səviyyəsinin artırılmasına nail olunmalıdır. Məhz daxili istehsal imkanları əhalinin əsas ərzaq məhsulları ilə təmininə imkan yaradacaq. Artıq növbəti mərhələdə antiinflyasiya tədbirlərinə uyğun olaraq həm qısa müddətdə süni qiymət artımları qarşı mübarizənin gücləndirilməsi, eyni zamanda xarici bazarlarda baş verən qiymət artımlarının Azərbaycan daxili bazarına, istehlak bazarına təsirlərini minimallaşdırması, eyni zamanda orta və uzun müddətli dövrdə idxalın minimallaşdırılması, yerli istehsalın artırılması hesabına qiymətlərin tənzimlənməsi nəzərdə tutulur. Hədəf ondan ibarətdir ki, xüsusən strateji məhsullarda istehlakın əhəmiyyətli hissəsinin yerli istehsal hesabına ödənilməsinə nail olmaq mümkün olsun. Hazırda ən aktual məsələlərdən biri yüksək keyfiyyətli taxıl istehsalını stimullaşdırmaq üçün nəticə yönümlü subsidiyaların verilməsidir. Azərbaycan ərzaq təhlükəsizliyinin təminində strateji çəkiyə malik daha bir addıma, başqa ölkələrin məhsuldar və əkinə yararlı torpaq sahələrinin icarəyə götürülməsi variantını əl atır. Artıq Ukrayna ilə belə bir razılaşma əldə olunub.
Təbii ərzaq mallarına olan tələbatın ödənilməsi həm də haqsız rəqabət, bazar sövdələşməsi, qiymətlərin süni artırılması hallarının qarşısının alınmasından keçir. Ona görə də dövlət inzibati rıçaqlarından istifadə etməklə möhtəkillik hallarının qarşısını qətiyyətlə almaq, istihlak bazarına anti-insar nəzarəti gücləndirmək yolu ilə prosesə müəyyən töhfələr vermək niyyətindədir. Əlbəttə, istehlak bazarına anti-insar nəzarətinin gücləndirilməsi məhsulların qiymətlərinin formalaşmasında şəffaflığı təmin edəcək. Bu baxımdan qiymətlərin davamlı monitoringinin həyata keçirilməsi ərzaq təhlükəsinin təmin olunmasında əhəmiyyətli rol oynayacaq. Malik Həsənov, Samir Oruç, Həftə. Azərbaycan dövləti işğaldan azad edilən ərazilərdə bərpa quruculuq işlərini davam etdirir. Qarabağ bölgəsində infrastruktur sürətlə bərpa olunur. Yollar tikilir, elektrik yarım stansiyaları istifadəyə verilir. Böyük qayıdışın bütün zəruri komponentləri formalaşdırılır. Əlbəttə, insanımızın doğma yerlərinə tez bir zamanda və əlbəttə ki, rahat qayıdışının bir neçə mühüm aspekti var. İlk növbədə təhlükəsizlik təmin olunmalıdır. Qarabağ bölgəsinə səfərləri zamanı Müzəffər Ali Başkomandan dövlət sərhədinə nəzarətin tam şəkildə Azərbaycanın tərəfində olduğunu bəyan edir. Lakin məğlub Ermənistan bu reallıqla barışmamaq üçün yeni təxribatları əl atır. Sərhəddə gərginliklər yaratmaqla geriyə dönüş prosesini ertələməyə, ləngitməyə çalışır. Ermənistanın 30 il işğal altında olan ərazilər üçün bir nömrəli təhlükə, mina xəritələrini tam olaraq Azərbaycana verməkdən imtina etməsi məhz bu məqsədlərə hesablanır. Ancaq düşmən niyyətini heç bir halda reallaşdıra bilməyəcək. Çünki rəsmi Bakı üçün bərpa proqramı çərçivəsində minalardan təmizlənmə məsələsi ilk pillədə və strateji vəzifə kimi dayanır. İlk növbədə minalardan təmizləmə işləri aparılmalıdır və bu sahədə həm ANAMA, həm Müdafiə Nazirliyi fəal işləyirlər, eyni zamanda Fövqəladə Hallar Nazirliyi və bu proses gedir və əfsuslar olsun ki, bu günə qədər biz insanları itiririk və müharibədən sonra 200-ə yaxın Azərbaycan vətəndaşı, mülki və hərbi vətəndaş ya həlak olub, ya da ki, ciddi yaralanıb. Ona görə bu işləri görmədən biz geniş miqyaslı qayıdış proqramına başlaya bilmərik. Ona görə mina təmizləməklə bağlı ilk növbədə infrastrukturun keçdiyi yerlər diqqət mərkəzində idi, yəni elektrik xətlər, yollar ki, o sahələr təmizlənməli idi ki, artıq bu işlərə biz başlaya bilək. Azərbaycan Ermənistanın pozucu fəaliyyəti barədə mütəmadi qaydada beynəlxalq instansiyaları məlumatlandırır. Ancaq mövcud ikili standartlar düşmənə qarşı sərt cəza tədbirlərinin tətbiqinə imkan vermir. Üstəlik, Avropa İttifaqı tərəfindən ayrılan 2,16 milyard avro vəsait də məğlub ölkəni daha inatkar mövqə tutmağa həvəsləndirir. Bu, İrəvan üçün icebergin ancaq görünən hissəsidir. Görünən hissədə hər şey ermənilərin marağına uyğundur, təəssüratı yarana bilər. Əslində, Paşinyan hakimiyyəti cəmiyyəti məhz bu formada şirin nağıllara aldatmaqla əldə tutmağa çalışır. Reallıq isə tam başqadır. Azərbaycan dövləti 30 ildir ki, vətən həsrəti ilə yaşayan vətəndaşlarımızın rahat şəkildə doğma torpaqlarında sülh və əminamanlıq içərisində yaşaya bilməsi üçün hər bir addım atır. Bu, bir mənalıdır ki, Ermənistan ordusu heç vaxt bizim sərhədlərimizi keçə bilməyəcək. Biz isə insanlarımızın öz evlərinə dönüşünü təmin etmək üçün nəqliyyat marşrutlarını işə salırıq. Yanvarın 24-də Şuşa istiqamətində ilk avtobus reyslərini təşkil etmək kimi. Daha ətraflı növbəti sujetdə. Əzəli torpaqlarını işğaldan azad etdikdən dərhal sonra quruculuq işlərinə başlayan Azərbaycan tarixinin ən geniş miqyaslı proqramlarından birini həyata keçirir. 30 il boyunca düşmən tərəfindən talan edilən torpaqlarımızda indi davam etdirilən bərpa işləri son nəticədə də mərhələli şəkildə Qarabağa böyük qayıdışın sürətləndirilməsinə hədəflənib. Əlbəttə ki, bu proses özü ilk növbədə təhlükəsizliyin təminindən asılıdır.
Lakin təəssüflə deməliyik ki, hazırda təhlükəsizliyə ən böyük təhdid minalanmış ərazilər və Ermənistanın minaların dəqiq xəritələrini Azərbaycan tərəfinə verməkdən imtina etməsidir. 44 günlük müharibənin bitməsindən ötən bir il ərzində Azərbaycan xalqı beynəlxalq ictimaiyyətin və dünya mediasından da etirazlarına səbəb olan mina faciəsinin ən dəhşətli örnəyini həmkarlarımızın timsalında gördü. Sirac Cabuşov və Məhərrəm İbrahimov işğaldan azad edilmiş ərazilərdə öz peşə fəaliyyətlərini yerinə yetirərkən Ermənistanın cinayətkar fəaliyyətinin növbəti qurbanı oldular. Bu kimi hadisələrin təkrarlanmaması və əhalinin doğma yerlərinə təhlükəsiz qayıdışı üçün mina probleminə son qoymaq zəruridir. Məlumdur ki, bu proses müəyyən səbəblərə görə ləngiyir. Çünki bütün ərazilər minalanıbdır. Biz dəfələrlə bu haqda bütün beynəlxalq qurumlara müraciət etmişik. Lakin təəssüflər hissi ilə qeyd etməliyəm ki, bugünə qədər ikili standartlar hələ də mövcuddur. Xatırladaq ki, indiyədək Ermənistan Ağdam rayonu üzrə 97 min, Füzuli və Zəngilan rayonları üzrə 92 min minanı özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə təqdim edib. Ancaq sözü gedən xəritələrin dəqiqliyi təxminən 25%-ə bərabərdir. İşarələnməmiş minalı ərazilərdə müharibədən sonra mülki və hərbi olmaqla 200-ədək vətəndaşımızın həlak olması Ermənistanın mina terrorunu bir daha təsdiqləyir. Verdiyi xəritə ilə bastırdı, mina üst-üstə düşmür. Bu, erməni xislətidir, erməni xarakterdir. Amma ən əsas iş ondan ibarətdir ki, artıq biz bütün dünyanı da, hətta bizə münasibətdə qeyri-səmi olan, ədalətli olmayan dövlətləri də inandırırıq, diktə edirik ki, sizin müdafiə etdiyiniz budur. İnsan əkib becərmək istəyir, insan min illər boyu babasından qalıb torpağına getmək istəyir, amma azın nəticəsinə üzə gəlir. Azın nəticəsindən ibarətdir, erməni məkridir, erməni riyakarlığıdır, erməni qəddarlığıdır. Qarabağ bölgəsində sıx minalanmış ərazilər əsasən keçmiş təmas xətti boyuncadır. Həmin yerlərin təmizlənməsi üçün yeni əməliyyat qrupları formalaşdırılır, müasir texnologiyalar tətbiq olunur. Mina Təmizləmə Agentliyinin məlumatına görə təkcə bu il, yanvarın 10-undan 15-inə qədər Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 14 piyada əleyhinə mina, 1 tank əleyhinə mina, 112 partlamamış hərbi sursat aşkarlanıb, 51,8 hektar ərazi təmizlənib. Ümumilikdə 38 binada və 573 yaşayış sahəsində təmizlənmə əməliyyatları həyata keçirilmişdir və ümumi Şuşa şəhəri, Şuşa bölgəsi üzrə 1684 ədəd partlamamış hərbi sursat aşkar olunmuşdur. Ağdam ümumiyyətlə rayonu üzrə ümumiyyətlə 780 hektar ərazi təmizlənmişdir. Ermənistan müharibə cinayətlərinə ara verməsə də Qarabağda yenidən qurma prosesi sürətlə davam etdirilir. Əhalinin qayıdışı, eləcə də müvafiq istehsalat sahələri üzrə işlərin reallaşdırılması üçün bir il ərzində yol infrastrukturu bərpa olunub, 7 yarım stansiya inşa edilərək ümumi dairəvi şəbəkəyə qoşulub. Reallaşdırılan tədbirlərin uğurlu nəticələrindən biri də yanvarın 24-dündən etibarən Şuşaya və Ağdama avtobus reyslərinin açılmasıdır. Gəziləcək, görüləcək yerlərlə bağlı ANAMA ilə birlikdə təhlükəsizlik tədbirləri görülüb, onlar təmizlənib və işarələr vurulacaqdır. Sonra da polis əməkdaşları o yerlərdə xidmətlərini apararaq təhlükəsizliyi ən yüksək səviyyədə təşkil edəcəklər. Bu barədə planlar hazırlanıb və icraya yönəldilibdir. Bəli, erməni qəsbkarlığının daha bir nümunəsi olan mina təhlükəsi təhdid kimi görünsə də, real nəticələr göz qabağındadır. Azərbaycan bu istiqamətə fəaliyyətini davam etdirərək mina təhdidini öz gücü ilə aradan qaldırır, bu sahəyə lazımi miqdarda vəsait ayırır. Beynəlxalq təşkilatlar, o cümlədən Avropa İttifaqı minalanmış ərazilərin təmizlənməsi prosesinə həm texniki, həm də maliyyə dəstəyi verməkdə maraqlı olduqlarını bir neçə dəfə bəyan ediblər. Şübhəsiz, böyük qayıdışın ilk mərhələsi olan mina təmizlənməsi post-müharibə dövrünün digər vəzifələrinin də qısa müddətdə icrasına stimul yaradacaq. Aysel Abbasova, Həftə. Bəli, bugün işğaldan azad olunan ərazilərdə iki istiqamətdə iş gedir. Bir tərəfdən ərazilərin minalardan təmizlənməsi, digər tərəfdən isə ərazilərdə bərpa quruculuq işlərinin aparılması. İşlər kompleks şəkildə və bütün ərazilərdə gedir. Əlbəttə, işğaldan azad olunmuş bütün ərazilər bizim üçün önəmlidir və vətənin o başı bu başı olmaz deyiblər.
Lakin milli qeyrət, milli kimlik simvolumuz olan Şuşada həyatın yenidən canlanması bizim üçün həm də strateji məsələdir və xüsusən də bu il Şuşa ilində qədim şəhərin tam olaraq bərpa edilməsi, işğaldan öncəki simasının qaytarılması hər birimiz üçün bir nömrəli məsələdir. Çünki bu il Mədəniyyət Ocağında çox sayılı tədbirlər keçiriləcək. Dünyanın müxtəlif yerlərindən qonaqlar dəvət olunacaq. Şuşanın tariximizdəki yeri və rolu dünyaya açıq şəkildə təqdim ediləcək. Bunlar əlavə, mədəniyyət paytaxtı elan edilən Şuşada həyata keçiriləcək tədbirlər Azərbaycan xalqının mənəvi dəyərlərinə ehtiramla yanaşdığının növbəti təsdiqi olacaq. Başqa sözlə, bizi bir xalq, bir dövlət olaraq dünyada növbəti dəfə tanıdacaq və təbliğ edəcək. İnşallah. Süjeti izləyək. Sovet hakimiyyəti illərində Ermənistanın Şuşanı erməniləşdirmə cəhdləri diqqət çəkirdi. 1960-cı illərin sonlarında bu səylər xüsusilə vüsət almışdı. Ancaq Heydər Əliyev amili ermənilərin niyyətlərini gerçəkləşdirməyə mane oldu. Heydər Əliyev bu plana qarşı strateji addımlar atdı. 1970-ci illərin ikinci yarısında şəhərin keçmişdə tikilmiş binaları, tarixi abidələri bərpa edildi, azərbaycanlılar üçün əlavə iş yerləri açıldı. Ağdam-Xankəndi dəmir yolunun çəkilməsi barədə qərarsa, dahi siyasətçinin Qarabağın dağlıq və aran hissələrinin, Azərbaycanın digər rayonlarının təsərrüfat və iqtisadi cəhətdən daha çox birləşdirilməsi sahəsində strateji addımı və böyük tarixi xidməti idi. Şəhərdə Azərbaycan tarixi və mədəniyyəti ilə bağlı tədbirlərin keçirilməsi də milli siyasətin mühüm komponenti idi. Təəssüf ki, 1992-ci ildəki işğaldan sonra ermənilərin Şuşanı saxtalaşdırmaq cəhdləri sərhədsiz şəkil aldı. Ancaq bu halda da məkirli düşmən Şuşanın ruhunu dəyişdirməyə müəssər olmadı. İşğala baxmayaraq Şuşa Azərbaycan ruhunu saxlaya bildi. Şuşaya gələn hər bir insan bunu görür. Hətta dağılmış vəziyyətdə, hətta işğal dövründə vandalizmə məruz qalmış şəkildə Şuşa öz ruhunu, öz qamətini saxlaya bildi, əyilmədi, sınmadı, bizi gözləyirdi. Biz gəlməliydik və biz gəldik. Müzəffər xalq kimi gəldik. 44 günlük müharibə dövründə Şuşanın azad olunması nə qədər mənəvi və hərbi strateji əhəmiyyət kəsb edirdisə, bugün Qarabağın bərpa mərhələsində də Şuşanın yeri məxsusidir. Şəhərin 270 illiyi ərəfəsində Azərbaycan Prezidentinin sərəncamı ilə 2022-ci ilin Şuşa ili elan edilməsi də bu şəhərin tezliklə nəinki Qafqazın incisi kimi bərpa olunacağına, dünyanın ən gözəl şəhərlərindən birinə çevriləcəyinə əminlik yaradır. 2022-ci ildə Şuşa şəhərinin 270 illiyini biz qeyd edəcəyik. 1752-ci ildə Pənah Əlixan Şuşanın təməlini qoydu və gələn il bu yübileyi biz böyük təntənə ilə qeyd edəcəyik. Bu şanlı tarixi nəzərə alaraq və Şuşanın bərpasını sürətləndirmək məqsədi ilə mən gələn ili, Şuşa ili elan edirəm. Hazırda mədəniyyət paytaxtımıza həyat qayıdır. Şəhərin tarixi abidələri və infrastrukturu bərpa edilir. Qısa müddətdə Şuşanın baş planının hazırlanması, Şair Molla Pənah Vaqifin büstünün və Muzey Məqbərə kompleksinin bərpası, Bülbülün ev muzeyinin və Üzeyir Hacıbəlinin heykəlinin açılışları, o cümlədən buradakı digər tarixi, dini və memarlıq abidələrinin, infrastrukturun bərpası, Şuşada davam edən kompleks işlərin tərkib hissəsidir. Məlum olduğu kimi, yanvarın 24-dən etibarən Bakıdan Ağdam və Şuşaya müntəzəm avtobus reysləri təşkil olunacaq. Bu reyslərin təşkil olunması təkcə gediş-gəlişin asanlaşması məsələsi deyil, həm də böyük qayıdışın daha bir rəmzi ifadəsidir. Vüsal Mətləb, Alidə Fərhad qızı, Həftə. Azərbaycan post-müharibə reallıqları ilə bağlı ədalətli mövqeyini qəbul etdirdikcə, dünya miqyasında bəlli dairələr tərəfindən buna qarşı müqavimət güclənir. Bu müqavimətin bir forması barədə az öncə məlumat verdik. Erməni diaspora və lobbisinin güclü olduğu ölkələrdə Qarabağ həqiqətlərinin yanlış interpretasiyası Fransa kimi dövlətlərdə ermənilərə bağlı mərkəzlərin qızışdırıcı iddialar qaldırması ilə nəticələnir. Lakin məsələ bununla da bitmir.
Soros fonduna bağlı təşkilatlar, beynəlxalq QHT şəbəkəsi vətən müharibəsi barədə olmazın iftiralarla çıxış edir. Faktları təhrif edərək Azərbaycan xalqının qəhrəmanlıq mübarizəsində ləkə atmaqla siyasi sifariş yerinə yetirirlər. Son dövrlər bu istiqamətdə ən çirkin təbliğat kampaniyası Human Rights Watch təşkilatının xətti ilə aparılır. Qurumun bir neçə gün bundan öncə təqdim etdiyi hesabat demək olar ki, 2-ci Qarabağ müharibəsinə görə Azərbaycanın günahkar olduğu tezisi üzərində qurulub. Müharibənin acı nəticələrini ermənilərin xeyrinə dəyişərək informasiya təxribatlarına əl atılır. Human Rights'ın davranışı əndazəsini o qədər aşır ki, hətta Freedom House təşkilatının qeydə aldığı erməni cinayətlərinin üzərindən sükutla keçir, bəzi hallarda isə erməni vəhşilərinin törətdiyi əməlləri hər dəfə olduğu kimi Azərbaycanlıların ayağına yazmağa çalışır. Hansı mənbələrə əsasən? Maraqlıdır. Əlbəttə, yenə də erməni yalanları erməni hədyanlarına istinad edərək. Halbuki təsdiqlənmiş faktlara görə, Ermənistanın Azərbaycana qarşı törətdiyi son müharibə cinayətləri nəticəsində ondan çoxu uşaq olmaqla 100-ə yaxın dinç mülki şəxs qətlə yetirilib. 450-dən çox insan yaralanıb. 12 min mülki infrastruktur obyekti, o cümlədən 3410-dan çox ev, 120 çox mənzilli yaşayış binası da daxil olmaqla 512 mülki infrastruktur, ha belə tarixi, dini və mədənə abidələr dağıdılıb və ya onlara çox ciddi ziyan vurulub. Bəli, bunlar Human Rights'ın görmək istəmədiyi real faktlardır, real rəqəmlərdir. Human Rights kimi qulağı kar, gözü kör mərkəzlərə dönə-dönə təkrarlamaqda fayda var ki, 44 günlük müharibə Azərbaycanın ərazisində gedib. Ermənistanın yox, təşkilatın ortaya qoyduğu rəqəmlər isə klassik savaş normalarına belə ziddir. Amma düşmənə yeni nəfəs vermək, ona ayı xidməti göstərmək naminə bax bu kimi addımlar atılır. O zaman elə beynəlxalq araşdırma şəbəkələrinin Ermənistan barədə bir neçə biabırçı faktı Human Rights Watch-un nəzərinə çatdıraq. 1. Ermənistan 44 günlük müharibə dövründən başlayaraq media fəaliyyətini məhdudlaşdıran addımlar atmaqda davam edir. Ermənistan parlamentinin 2021-ci il oktyabrın 5-də mülki məcəllə və difamasiya qanununa etdiyi yeniliklərə əsasən təhqir, və böhtan halları üzrə cərimələrin maksimal həddi 3 dəfə artırılaraq təhqir üçün 5400 avro, böhtan üçün isə təxminən 11000 avro nəzərə tutulur. Ermənistan Jurnalistlər Birliyi bu dırnaqarası yenilikləri pisləyən bəyanatla çıxış edib və onu ifadə azadlığının məhdudlaşdırılması üçün quraşdırılmış tələ adlandırıb. 2. Media fəaliyyətini məhdudlaşdıran digər bir dəyişiklik. Hərbi vəziyyət dövrü üçün nəzərə tutulan təklifə əsasən hərbi vəziyyət dövründə vəzifə səlahiyyətlərinin icrası ilə əlaqədar xidmətdə olan rəsmi şəxsə qarşı təhqir və ya böhtana yol verilməsinə görə 3 milyon dram, yəni 10,6 min manat məbləğində cərimə, yaxud 2 ilə qədər həbs cəzası nəzərə tutulur. 3. Məlumat Azadlığı Mərkəzinin hesabatına görə Ermənistanda 2020-2021-ci illərdə media insidentlərinin sayı 2018-2019-cu illərə nisbətdə artaraq 134-dən 177-yə çatıb. Jurnalistlərə qarşı 6 fiziki zorakılıq halı qeydə alınıb. Mediaya qarşı məhkəmə iddialarının sayı da 72-yə yüksəlib. Freedom House bütün bunları nəzərə alaraq keçiddə olan ölkələr 2021 hesabatında Ermənistanın adını avtoritar rejimlər siyasına daxil edib. Amma qəribəsi odur ki, həmin məlumatların heç biri Human Rights Watch təşkilatının 2021-ci il üzrə nə gündəlik bültenlərində, nə də illik hesabatlarında yer alır. Əcəba, niyə? Səbəblər barədə növbəti sujetdə məlumat alacağıq. İzləyək. İkinci Qarabağ müharibəsi regionda sülh və diyaloq, əməkdaşlıq üçün yeni imkanlar açsa da, bəzi beynəlxalq təşkilatlar siyasi kəndirbazlıqları ilə ziddiyyətlər yaratmaqla davam edir. Human Rights Watch adlı beynəlxalq təşkilatın 2021-ci il hesabatı bu təşkilatın ifasında əvvəllər də izlədiyimiz absurd tamaşasının növbəti səhnəsi kimi görünür. Məsələ burasındadır ki, hesabat başdan ayağa yanlış, özü də məqsədli şəkildə təhrif olunmuş, Ermənistanın dezinformasiyalar üzərində qurulmuş qondarma məlumatlardan ibarətdir.
Təşkilatın hesabatında iddia edilir ki, güya müharibə zamanı Ermənistanda 71, Azərbaycanda isə 54 məktəb dağıdılıb. Müharibə Ermənistan ərazisində keçmədiyi halda orada məktəblərin, özü də 71 məktəbin dağılması barədə statistikanı araşdırmaq təşkilatın ekspertlərinin əcəba niyə ağıllarına gəlməyib. Maraqlıdır. 30 il ərzində işğal olunmuş ərazilərdə tarixi dini abidələr dağıdılanda, bütün infrastruktur yerlə bir ediləndə, bir sözlə bütün Qarabağ Hiroşimaya döndəriləndə Human Rights Watch hardaydı. Hesabatda qeyd edilib ki, Azərbaycan ordusu güya erməni əsirlərini fiziki zorakılığa və alçaldıcı hərəkətlərə məruz qoyub. Bu kontekstdə Birləşmiş Millətlər Təşkilatının bəyanatına istinad edərək, BMT-nin insan haqları üzrə ekspertləri Azərbaycana çağırış edərək münaqişə zamanı əsir götürülmüş erməni hərbiçilərin azad edilməsini, cəsədlərin ailələrinə qaytarılmasını istəyiblər deyə təşkilatın hesabatında qeyd olunur. Ardınca Avropa Parlamentinin, Avropa Şurası Parlament Assambleyasının bəyanatlarına da eyni motivdə istinad edilir. Halbuki, həqiqət ondan ibarətdir ki, birincisi həmin bəyanatlar Azərbaycana qarşı olmayıb və hər iki ölkə müharibənin fəsadlarının aradan qaldırılmasına çağırılıb. İkincisi isə Azərbaycan hərbi əsirləri hətta Ermənistandan daha əvvəl geri qaytarıb. Müharibədən sonra saxlanılanlar isə hərbi əsirlər yox, terrorçular olub. Azərbaycan Prezidenti Fransa mediasına müsahibəsində bu məsələyə detallı şəkildə aydınlıq gətirmişdi. Müharibə zamanı əsir götürülmüş, bütün hərbi əsirlər Ermənistana qaytarılıb. Ermənistan hökuməti bunu təsdiq edə bilər. Biz onları hətta onlar bizim hərbi əsirləri qaytarmazdan əvvəl qaytardıq. Qeyri hökumət təşkilatlarının istinad etdiyi həmin şəxslərə gəldikdə onlar müharibə başa çatdıqdan və noyabr bəyannaməsi imzalandıqdan 2 həftə sonra Ermənistanın hərbi komandirləri tərəfindən bizim mövqelərə doğru göndərilmişdilər və beləliklə 4 Azərbaycanlı hərbiçini qətli etdirərək cinayət törətmişlər. Onlar zərərsizləşdirildi və həbs olundular. Cinayətdə iştirak olmayanların çoxu artıq qaytarılıb. Cinayət törədənlərə isə məhkəmələr tərəfindən cəza müəyyən edilib. Azərbaycanın təkidli dəvətlərindən sonra müharibənin gedişi zamanı bölgəyə gələn təşkilat nümayəndələri Ermənistanın müharibə cinayətlərini öz gözləri ilə görmüşdülər. Daha sonra təşkilat tərəfindən Ermənistanın Azərbaycana qarşı qanunsuz raket zərbələri adlı məruzə hazırlanmış və 11 dekabr tarixində yayımlanmışdı. Human Rights Watch təşkilatının həmin məruzəsində qeyd edilmişdi ki, 2020-ci ilin sentyabr-noyabr aylarında baş vermiş müharibə zamanı Ermənistan hərbi qüvvələri qeyri-qanuni olaraq kasetli silahlardan istifadə ediblər. Hərbiçilər və mülki əhali arasında fərq qoymadan hər kəsi öldürüblər. Noyabr ayında hadisə yerlərini araşdırmış Human Rights Watch ekspertləri Ermənistan silahlı qüvvələrinin ballistik raket və iri kalibrli artilleriya silahlarından istifadə etdiyini göstərən 11 insidenti sənədləşdiriblər. Ən azı 4 ayrı hadisə zamanı mülki şəxslərin və ya mülki obyektlərin raket hücumuna məruz qaldığı aşkarlanıb. Maraqlıdır ki, təşkilat 11 dekabrda yayımladığı məruzədə əks etdirdiyi bu faktları 13 yanvarda yayımladığı ümumi illik hesabatına daxil etməyib. Əgər Human Rights Watch təşkilatı insan haqlarını müdafiəçisi kimi çıxış edirsə, Azərbaycan ərazisində artıq 30 ilə yaxındır ki, haqları pozulan 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkünlər var. Və bizim sualımız, niyə görə Human Rights Watch öz məruzələrində bu insanların elementar insan haqlarının qorunması ilə bağlı çağırışlar etmir? Eyni saxtakarlıq üslubunu bütün hesabat boyu davam etdirən Human Rights Watch Ermənistanda medianın fəaliyyətini kəskin şəkildə məhdudlaşdıran çoxsaylı addımlar, müxalif fikirli insanların təqib edilməsi faktlarına da göz yumur. Bu növbəti seleksiya siyasəti təbii ki, bizim üçün təəccüblü bir şey yoxdur. Həmişə belə davranıblar. Əgər dünyanın ən böyük dövləti olan Amerika Birləşmiş Ştatları demokratiya samitinə Ermənistanı dəvət edirsə, artıq belə hallara da öyrəşmək lazımdır. Çünki Azərbaycanın bölgə gücünün sevilməsi və artıq bölgədə mega layihələrin müəllifi kimi və onun imzası və istəyi olmadan bunlarla həyata keçməsi mümkün olmadığını görürlərsə, bu məsələlərdə Azərbaycana qarşı xüsusi bir qıcıq yaranır. Bölgəyə qayıtmaq, bölgədə Azərbaycanı əzmək və yaxud da Azərbaycanı zəif salıb öz orbitlərinə daxil etmək haqqında düşüncələr varsa, bu cür qiymətləndirmələr də olacaq. Kəndirbazlardan fərqli olaraq bunu siyasətdə tətbiq edənlərin, yəni siyasi kəndirbazların göstərdiyi şov ikrahla qarşılanır. Necə ki, bugün Human Rights Watch təşkilatı bütün dünyada bu cür qəbul olunur. Odur ki, təşkilatın 2021-ci il hesabatı da bizi təəccübləndirmir. Vüsal Mətləb, Həftə. Ermənistandakı Metsamor Atom Elektrik Stansiyası hələ də böyük bir coğrafiya üçün çox ciddi təhlükə mənbəyi olaraq qalır.
Türkiye'nin nüfuzlu ekspertleri, mütəxəssislər kardeş ölkənin sərhədindən cəmi 16 kilometr məsafədə yerləşən stansiyayla bağlı həyəcan təbili çalır. Beynəlxalq ictimaiyyəti məsələyə bilgənə qalmamağa çağırırlar. Bəzi versiyalara görə Türkiyə ilə Ermənistan arasında baş tutan ilk təmaslar Metsamor'un regional fəlakət mənbəyinə çevrilməməsi üçün də müəyyən ümidlər yaradır. Mövzunu Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu davam etdirir. Türkiyənin analitik mərkəzləri və aparıcı kütləvi informasiya vasitələri Metsamor Atom Elektrik Stansiyasını ölkənin sərhədinin bilavasitə yaxınlığındakı saatlı bomba kimi qiymətləndirirlər. Fəlakət təhlükəsi ilə bağlı Ermənistanın məsuliyyətsiz mövqeyi ilə bərabər beynəlxalq təşkilatların biganə yanaşması da qardaş ölkədən narahatlıq doğurur. Saatli bomba diyorum. Çünkü burada herhangi bir sürpriz sonuçla karşılaşma durumumuz yok. Ömrünü fazlasıyla doldurmuş ve artık geriye sayımı başlamış bir nükleer felaketle karşı karşıyayız. Ve ne yazık ki bu konuda başta Ermenistan olmak üzere uluslararası kamuoyu, özellikle batılı devletler, burada büyük bir sessizlik içerisinde. Batı neden? Hemen kendi sınırları da, sınırlarının başı da sayılabilecek bu coğrafyadaki bu nükleer tehdide karşı kayıtsız kalıyor anlamak mümkün değil. Ne kadar yenilerseniz yenileyin, eski bir santral ve en eski teknolojiye sahip bir santralin geleceği olmayacaktır. Yani bunun çalışması için 2036 senesine kadar izin almayı planlıyorlar. Fakat alınabileceği hem uygun olmayacaktır hem de tehlike katlanarak devam edecektir. Çünkü santralin asıl problemi bir atık saklama havuzunun olmaması. Bu havuzu daha önce Fransa'nın yardımıyla bir ekstra havuz yaparak tamamlamışlar. Ama yeni bir havuz yapılması için çok daha büyük masraflar yapılması gerekecek ve ne olursa olsun bu atığı kontrol edemeyecek. Zaten atığın kendisi bile bölge için yeterince tehlikeli. Yani yeraltı suyu kaynaklarını kirletebilir vesaire. Dolayısıyla santralin sökülmesi hem bölge için hem de yakın çevre için son derece gerekli. Ekspertlerin fikrince Türkiye ile Ermenistan arasında normallaşma prosesine dair danışıqlar konstruktiv mecrada devam ederse, gelecekte Metsamor'un bağlanması meselesi de mütlak gündeme getirilmelidir. Bu takdirde Ermenistan'ın elektrik enerjisi ihtiyacı region ülkeleri tarafından temin edilebilir. Son dönemde Türkiye ile ve Azerbaycan'la yeni bir dönem başlıyor. Bölgesel işbirliği olarak da yeni bir dönem başlıyor. Normalde Ermenistan'ın İran'la beraber bir enerji ticareti var. Ortak termik santraller aracılığıyla elektrik ihtiyaçlarını karşılayabiliyorlar. Belki benzer düzenlemelerle, civar ülkelerle yeni anlaşmalar yapılıp böyle bir kompanse etme yoluna gidilebilir. Ve böylece Metsamor santraline olan hem ihtiyaç azaldığından hem de yeni kaynaklar yaratılacağından dolayı en azından bu tehlike ortadan kalkar, bu santralin sökülmesinin önü açılmış olur. Bu sorun giderilmediği takdirde bütün bölgenin rahat ve huzurlu olması mümkün değil. Burada en başta Ermeni halkı bu tehlikeyle birlikte yaşıyor. Bu bombayla birlikte yaşıyor. Bundan birinci derece etkilenecek olanlar onlar. O yüzden ben bu normalleşme sürecinin öncelikli gündem maddelerinden biri olarak Metsamor olmasını temenni ediyor ve bunu bir kez daha tüm dünyaya hatırlatıyorum. Aksi takdirde sadece Ermenistan, Azerbaycan, Türkiye değil, bundan ekolojinin, iklimin, güvenlik bazlı bu kadar yoğun bir şekilde tartışıldığı bir ortamda tüm dünyanın etkilenmesi kaçınılmaz. Azərbaycanın 44 günlük vətən müharibəsindəki zəfəri və ardından Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesinə start verilməsi mümkün Metsamor fəlakətinin qarşısının alınması üçün müəyyən ümidlər yaradır. Ermənistanla normallaşma prosesi çərçivəsində ilk görüş Moskvada baş tutdu. İlkin məlumatlara əsasən, tərəflər arasında danışıqların ön şərt olmadan davam etməsinə dair razılıq əldə edilib. Prosesin müsbət məcrada irəliləməsi bütün digər məsələlərlə yanaşı
Metamorla bağlı problemin həlli üçün də zəmin yarada bilər. Bu isə öz növbəsində Qafqaz, Türkiyənin şərqi, hətta Avropanın bir hissəsi daxil olmaqla böyük bir coğrafiyanın əhalisi üçün hər an baş verə biləcək fəlakətin qarşısının alınması deməkdir. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara. Davam edirik. Dünyanı lərzəyə salan koronavirus görünür hələ ki həyatımızdan çıxmağa hazırlaşmır. Yoluxucu xəstəliyin yeni növlərinin yaranması artıq bir ənənə halını alıb. Bugün dünya gündəmini omikron ştammı zəbt edib. Azərbaycanda 12 nəfərdə omikron aşkarlanıb. Statistika göstərir ki, son 4 həftə ərzində ümumi yoluxanların təxminən 40%-ni məhz omikron ştammı təşkil edir. Hazırda ölkəmizdə sanitar-epidemioloji vəziyyət nəzarət altındadır. Çarpayı fondu, lazımi tibbi avadanlıqlarla təminat yüksək səviyyədədir. Bu baxımdan qapanmaya getməyə zərurət yoxdur. Ancaq yoluxmanın gedişi vəziyyəti dəyişə bilər. Ona görə də peyvəndlənmə yeni ştamlara müqavimət məsələsində əvəzsiz və hələ ki yeganə vasitə sayılır. Peyvəndlənmiş insanların arasında ölüm halları çox azdır. Bəlkə də hansısa çox ciddi xəstəlik olan, yaxud da ki, xroniki xəstələr, peyvəndlənmiş xəstələr dünyadan gedir. Amma əsasən və mənim bir çox tanıdığım insanlar var ki, onlar vaksinasiyadan keçiblər, sonra yoluxublar və çox yüngül keçib. Hətta bu omikrona yoluxmuş insanları mən tanıyıram ki, 5-6 günə heç bir ciddi simptom olmadan insanlar sağalırlar. Görünür ki, bu omikron daha zəif virusdur. Mən düzüz mütəxəssis deyirəm, bu haqda belə geniş fikir söyləmək istəmirəm. Amma müşahidələrim onu göstərir ki, bu daha yoluxucudur. Amma bunun fəsadları daha azdır. Omikron haqqında danışılan son ştam deyil. Bugün artıq Deklatron adlı yeni ştam ətrafında müzakirələr gedir. Proqnozlara görə gələcəkdə yeni quruluşda infeksion xəstəliklərin ortaya çıxacağı qaçılmaz olduğundan vətəndaşlar koronavirusdan qorunmağın bütün şərtlərinə mütləq şəkildə əməl etməlidirlər. Burada sosial davranış, dezinfeksiya vasitələrindən istifadə kimi gündəlik normativlər öncüllük təşkil edir. Hər bir halda Respublikada gündəlik yoluxma halları ilə bağlı rəqəmlərdə əksini tapacaq vəziyyət yeni qapanmaların zəruri olub-olmadığını müəyyənləşdirəcək. Daha ətraflı növbəti süjetdə. Ölkədə COVID-19 əleyhinə vaksinasiyanın başlamasından bir il ötür. Azərbaycan bu prosesə ilk qoşulan ölkələrdəndir. Hələ vaksinlərin hazırlandığı dövrdə Azərbaycan vaksin hazırlayan ölkələrlə danışıqlar aparıb və Çin hökuməti ilə müqaviləyə əsasən ölkəyə ilk dəfə 4 milyon doza CoronaVac vaksini gətirilib. Vaksin tədarükü qabaqlayıcı tədbirlər səbəbindən dünyanın bir çox ölkələri, o cümlədən qərb dövlətləri ilə müqayisədə ölkəmizdə koronavirusla bağlı vəziyyət sabitdir. Eyni zamanda pandemiyanın epidemik hala gətirilməsi üçün ardıcıl iş aparılır və bu sırada peyvəndləmə ön planda dayanır. Hazırda ölkədə 4 vaksin seçmək mümkündür. Ümumilikdə 2021-ci ildə ölkəyə 17 milyona yaxın vaksin gətirilib. Həmçinin 2022-ci ildə 3,2 milyon doza vaksin gətirilməsi nəzərdə tutulub. Regionda ilklər sırasında vaksinasiyaya qoşulan Azərbaycan indinin özündə də prosesi uğurla davam etdirir. Məqsəd insanların sağlamlığı üçün üstün səviyyədə kütləvi immun formalaşdırılmasıdır. Son məlumata əsasən əhalinin 54% vaksinasiyadan keçib. Vurulan vaksinlərin ümumi sayı 12 milyona yaxındır. Birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 5 milyondan çox, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 5 milyona yaxın, booster doza üzrə vaksin olunanların sayı isə 2 milyona yaxın nəfər təşkil edir. 6 ay keçdikdən sonra 2 ay müddətində vaksinasiya prosesi aparılırsa, bu booster doza, yəni gücləndirici doza sayılır. Əlbəttə ki, birinci və ikinci dozanı qəbul etmiş şəxslər artıq bu vaksinin xeyrini gördükdən sonra booster dozaya da özləri könüllü surətdə müraciət edirlər və vaksinlənirlər. Koronavirusun mutasiyaları nəticəsində yeni omikron variantı hazırda daha ciddi narahatlıq doğurur. Ötən həftə ölkəmizə xaricdən gələn şəxslərdən götürülən nümunələrdən 12-sində omikron ştamı aşkarlanıb. İndi əhalini bir sual düşündürür. Virusun yeni və sürətlə yayılan təhlükəli variantlarından necə qorunmaq olar? Hazırki yayılmış omikron ştamında da qoruyucu vasitələr dəyişməzdir. Pandemiyanın ilk dövrlərindən qeyd olunduğu kimi gigiyenik qoruyucu vasitələrdən,
maska və peyvəntləmədən istifadə etməklə xəstəliyə qarşı rahatlıqla mübarizə aparmaq olar. Dünyada isə epidemioloji vəziyyət getdikcə ağırlaşmaqdadır. Son bir ayda yeni yoluxma hallarının 72%-i omikron ştamının payına düşüb. Delta variantı ilə bağlı analoji vəziyyət 28% təşkil edir. COVID-19-un omikron ştamına təkrar yoluxma təhlükəsi Delta ilə müqayisədə 16 dəfə çoxdur. Omikron dünyanı bürüməyə davam edir. Keçən həftə 18 milyondan çox yoluxma qeydə alınıb. Ölənlərin sayı hazırda sabit olaraq qalır, lakin biz omikronun yorulmuş tibb işçilərinə və həddindən artıq yüklənmiş səhiyyə sisteminə təsirindən narahatıq. Bəzi ölkələrdə bunun 5-ci və son dalğa olduğu düşünülür. Son günlərin yoluxma dinamikası da məhz bu reallığı ifadə edir. Üstün proqnozlarına görə mart ayında Avropa əhalisinin yarısından çoxu omikron ştamına yoluxacaq. Hazırda Rusiyada yoluxmaların təxminən 40%-i omikronun payına düşür. Braziliyada sutqalıq yoluxma hallarında ardıcıl olaraq antirekord yenilənir. 206 min nəfərdə koronavirus aşkarlanıb, 351 nəfər pandemiyanın qurbanı olur. Almaniyada da antirekordlar təzələnir. Bir gündə 13,5 milyon nəfərdə COVID-19 testinin nəticəsi pozitiv çıxıb. Yeni yoluxmaların 70%-dən çoxu omikronun payına düşür. Gürcüstan, Avstriya, Hindistan, Yaponiya və Cənubi Koreyada da sutqalıq yoluxmalarda yeni maksimum müəyyən edilib. Qazaxıstanda isə son bir ayda yoluxmalar 20 dəfə artıb. Bir sıra ölkələr məlum səbəbdən yenidən qapanmaya gedir. Çinarə Qambayeva, Həftə. 2 illik fasilindən sonra Ümumdünya Davos İqtisadi Forumunun üzvləri bir araya gəldilər. Əlbəttə ki, video konferans vasitəsilə. İştirakçılar son zamanlar Beynəlxalq Birliyin baş ağrısına çevrilən iqlim dəyişiklikləri, qlobal iqtisadi böhran kimi məsələləri müzakirə etdilər. Davosla müqayisədə daha sərt müzakirələr Cenevrədə baş tutdu. Rusiya və Birləşmiş Ştatların xarici siyasət idarələrinin rəhbərləri dövlət başçıları səviyyəsində səslənən sərt ultimatumların mahiyyəti ətrafında fikir mübadiləsi apardılar. Avropada isə islamofobiya və cinayətkarlıq getdikcə güclənir. Bu və digər xəbərlər barədə daha ətraflı növbəti süjetdə. Good evening in Canberra. Great to see you. Ümumdünya Davos İqtisadi Forumu həftənin əsas siyasətçisi kimi diqqət mərkəzində idi. 2 ildir pandemiyaya görə keçirilməsi mümkün olmayan tədbir nəhayət bu dəfə telekonferans yolu ilə baş tutdu. Gündəmdə duran əsas məsələlər isə iqlim dəyişiklikləri, beynəlxalq əməkdaşlıq və qlobal iqtisadi problemlər oldu. Dünya dərin iqtisadi böhrandan çıxmaq istəyir, lakin əmək bazarındakı davamlı problemlər, təchizat zəncirindəki qırılmalar, inflyasiya və siyasi ziddiyyətlər iqtisadi dirçəlişi ləngidir. Əlbəttə, ziddiyyətlər təkcə iqtisadi deyil, həm də dünya düzəninin gələcəyi üçün təhdidlər yaradır. Bu baxımdan Kremlin ağır gərginliyi aradan qaldırılması məqsədi ilə Cenevrədə Rusiya-Amerika Birləşmiş Ştatları diplomatları arasında görüş keçirildi. Yüksək təhlükəsizlik tədbirləri şəraitində Rusiya Xarici İşlər Naziri Sergey Lavrov və Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken görüşü mətbuata qapalı qaldı. Vaşinqton-Moskva gərginliyində diqqət çəkən məqamlardan biri də Bidenin Ukraynaya ən xırda hücumun belə Rusiyaya baha başa gələcəyi eyhamı idi. Avropa parlamentində isə ötən həftə yeni prezident seçilib. Quruma Maltadan olan deputat Roberta Metsola rəhbərlik edəcək. Avropa parlamentinin 690 üzvündən 458-i onun lehinə səs verib. Beləliklə, Roberta Metsola 1999-cu ildən bu yana Avropa parlamentində ilk qadın spiker oldu. Həqiqi bərabərlik görüntü xarakteri daşımamalı, bizim bütün fəaliyyətimizdə öz əksini tapmalıdır. Mən bu mübarizəni aparacaq, prezident olmağımla qürur duyuram. Verilən bəyanat öz yerində, ancaq qoca qitədə mənəvi, siyasi və iqtisadi böhran dərinləşir. Məhz bu fonda Almaniyada islamofobiya artıq həyat normasına çevrilir. Naməlum şəxslər Xemnitz şəhərindəki Fatih məscidində yağın törədirlər. Vandalizm aktı nəticəsində ibadət evi istifadəyə yararsız hala düşür. Yeri gəlmişkən, ölkədə 2021-ci ildə siyasi zəmində törədilmiş cinayətlərin sayında da antirekord qeydə alınıb. 47.303 cinayət hadisəsi törədilib. Bu, son 20 ilin ən yüksək analoji göstəricisidir. Ərəb koalisiyası isə Yəməndə Husi qiyamçılarına qarşı edilmiş qiyaslı əməliyyata başlayıb.
Huslərin paytaxt Sənadakı düşərgəsində indirilən hava zərbələri nəticəsində 56 nəfər mülki şəxs həyatını itirib. Hava hücumuna Husi qiyamçılarının Birləşmiş Ərəb Əmirliklərinin sənaye zonasına dron zərbələri indirməsi səbəb olub. Nigeriyanın Kebbi ştatında dəhşətli terror aktı nəticəsində 50 nəfər həyatını itirib. Çox sayda adam yaralanıb. Həftə sonu təbii fəlakətlər də ciddi dağıntı və ziyana səbəb olub. Amerika Birləşmiş Ştatlarında çovğun nəqliyyatın hərəkətini iflic edib. Təbiət hadisəsi səbəbindən Virginia, Şimali və Cənubi Karolina ştatlarında fövqəladə vəziyyət elan edilib. Tonga adaları yaxınlığında sualtı vulkanın püskürməsindən sonra Sakit Okyan sahillərində yaranan tsunami bir sıra problemlərə səbəb olub. Perunun şimal, cənub və mərkəzi hissələrində güclü dalğa ilə əlaqədar 80 liman fəaliyyətini müvəqqəti dayandırır. Vüqar Ələsgərov, Səbu Sadiq, Həftə. Və sonda 65 illik tarixə malik Azərbaycan televiziyası özlüyündə bir xəzinədir. Yarım əsrdən çoxdur ki, televiziyanın videotekası bu xalqın tarixinin ən maraqlı və yadda qalan anlarını lentlərə köçürür. Əbəs yerə həmin lentlərin yer aldığı fondu qızıl fond adlandırmırlar. Lakin televiziyanın xəzinəsi yalnız görüntü deyil, həm də bu görüntüləri yaddaşlara köçürən, illərin yadigarı olan tamaşalara, bədii və sənədli filmlərə həyat verən sənətkarlardır. Onlardan biri də Ramiz Həsənoğludur. Həftədən sonra efirə gedəcək və sənətkarın 75 illiyinə həsr olunmuş Uzun Yolun Bələdçisi adlı bədii sənədli filmdə də məhz Ramiz Həsənoğlu yaradıcılığına nəzər salınacaq. Düşünürük ki, 9 xalq artistinin iştirak etdiyi film həftə sonu həm maraqlı, həm də nostalji hisslər yaşadacaq. Odur ki, xoş seyirlər. Həftə komandası bununla öz işinə başa vurdu. Əziz tamaşaçılar, yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.